Salam əziz və dəyərli tələbələr, xoş gördük hər birinizi. Mən Orxan Əli. Bugün sizlərlə bərabər 2026-cı ilin birinci cəhdində olan 50 məntiq sualının hər bir izahını baxmış olacaq. Baxaq görək. Bu dəfəki qəbulda hansı suallar düşmüşdü? Ümumi imtahandan sonra gedən söhbətlərdən, ab-havadan tələbələrin bu suallar haqqında çətin dediyini eşidirdim daha çoxdan, amma inanın ki, belə bir qəbul hələm-hələm ələ düşmür. Vaxt aparan suallar var idi, düşündürücü suallar var idi, amma biraz afsus gəlir. Necə deyək, vaxt aparan sualı olmasın, düşündürücü sualı olmasın, da nə verməlidir bir sənə? İkinci sinifin tapşırığını gətirib qoyası deyil ki, bura. Ümid edirəm ki, yaxşı nəticələr yazanınız da var, biraz aşağı nəticəsi olanlar da var, amma bu heç bir halda bizi həvəsdən salmamalıdır, motivasiyadan salmamalıdır. Biz daha güclü hazırlaşmalıyıq, əgər balımızdan razı deyiliksə. Nələrdənsə artıq bəhanə axtarıb və yaxud da ki, şikayət eləməkdənsə fokuslanmalıyıq ikinci imtahana və daha yaxşısını eləmək üçün daha yaxşı hazırlaşmaq lazımdır. Problemi özümüzdə axtarmaq lazımdır ki, mən harda boşluq vermişəm, nədə boşluq vermişəm ki, inanın bir boşluq tapacaqsınız. Buna əminəm. Tapmayacaqsınızsa laf yaxşı. 46-cı sual yeni tipli bir sual sayıla bilərdi. Çoxunuzun görmədiyi sual demək olar, amma şərti oxuyub başa düşsəydiniz ki, yenə qınaya bilmərəm bunu ki, həmin ab-havanı, imtahan stresini başa düşsəm, başa düşürəm deyə bilirəm. Ola bilər ki, həmin anda tuta da bilməzdiniz ilk dəfədə gördüyünüzə görə. Baxaq görək necədir. Çətin sual deyil, yəni demək istədiyim odur ki, şərti oxuyub həmin imtahanda görməsəm belə bu sual tipini işləmək mümkün olan sual tiplərindəndir. Deyir ki, akvarium qalın xəttlərlə sərhədlənmiş bloklara bölünüb. Hər bir blokun rənglənəcək xanaları həmin blokdakı suyun səviyyəsini göstərəcək. Lap yaxşı. Xana yarımçıq rənglənə bilməz. Yəni su doldusa, hamısı dolmalıdır. Sonra deyir ki, blokun eni boyu hər hansı bir sətir üzrə xanaların ya hamısı su ilə dolmalıdır, ya da hamısı boş olmalıdır. Məsələn, mən yeni doludur desəm, bunu boş, bunu boş, bunu boş deyə bilmərəm əsas. Çünki bu dolu olması üçün gərək buranın da, eyni zamanda buranın da dolu olması lazımdır. Həmin məqamda şərt deyil ki, bura dolu olsun. Çünki aşağıda suyun səviyyəsini bura qədər dolduraram, dayanaram. Yəni, bura boş qalsa nə problem olar ki? Heç bir problem olmaz. Problem nə vaxt olar? Yəni, buranı dolu deyim, buranı boş deyim. Davamınca yazır ki, blokda su ilə dolu sətrin altında boş sətr ola bilməz. Məsələn, bayaq dediyim kimi, bura dolu, bura boş ola bilər. Yəni, bax, bu hissədə boşluq ola bilər. Heç bir problem yoxdur. Suyu buradan bu səviyyəyə qədər doldurmuşam, dayanmışam. Amma belə bir vəziyyət ola bilməz ki, deyim, bura doludur, bura boşdur. Yəni, bu hissəni boş saxlayayım. Mümkündürmü? Xeyr, mümkün deyil. Bax, bu sənə ipucudur ki, səthi üzrə və ya ki, sütun üzrə xanalara diqqət elə ki, boş və dolu olmaq məsələsi baxımından bir problem yaranmasın. Yaxşı, bəs suala hardan başlayaq? Suala, bir də bir şərt verir, onu demədim, onu da oxuyum. Hər bir sütundan yuxarıda və hər bir sətirdən solda yazılmış ədədlər, bunları nəzərdə tutur. Nədir? Su ilə dolu xanaların sayını göstərir. Şu, əla. Deməli, bu sətirdə 2 dənə, bu sətirdə 2 dənə, burada 5 dənə və yaxud da ki, burada 4 dənə, burada 3 dənə və s. Hardan başlayacaqsan? Ən az sayda olan dolu xanalar hardadırsa, oradan başlayacaqsan. Burada 5 dənəsi dolu. Mən hardan bilim ki, hansı boş deyil? Təbii ki, oradan da başlayıb hansısa bir məqamda tuta bilərsən, amma az dolu olan hardadırsa, oradan başlaya bilərsən. Məsələn, mən deyirəm ki, anında bu sətir üzrə, indi onu da görmək lazımdır təbii ki, sən fokuslanmalısan az xana sayı dolu olan hansısa orada da fokuslanandan sonra düşünməlisən ki, əgər mən buranın dolu olduğunu, bax bu sətirdə 2 dənə dolu xana görmək istəyirəmsə, onda bu hissəni doludur deyə bilmərəm. Niyə? Bu doludursa, axı sətir üzrə onda bu da dolu olmalıdır, bu da dolu olmalıdır, bu da dolu olmalıdır. Elə bir vəziyyət yarada bilmirəm. Ona görə 100% bilirəm ki, Y də boşdur, bu da boşdur, bu da boşdur, bu da boşdur. 100% 4-nə də x atandan sonra, boş olduğunu biləndən sonra, aynı bağlı hələ ki bir fikrim yoxdur. Niyə fikrim yoxdur? Çünki yuxarısı boşdur demişəm də, burada boşdur. Bəlkə doludur. Onu buradakı 3-ə görə müəyyənləşdirərik, buradakı 5-ə görə müəyyənləşdirir. Onda irəli zamanlarda görəcəyik hansı məqamdadır, hansı formadadır. Əgər bu 4 xana boşdursa, axır əvvəl burada 2 dənə dolu olmalıdır axı. Onda 100% bilirsən ki, bura nə olmalıdır? Bura dolu olmalıdır, bura dolu olmalıdır. 2 dənə xana dolu olmalıdır axı. Bu 2 dənə xana dolu oldu. İndi davamını başlayırsan gətirməyə. Əgər bura doludursa, bax bu hissə doludursa, onun aşağısı necə boş ola bilər ki? Tez aşağısına da bir dənə doludur şərtini əlavə eləmiş olursan. Daha sonra mən
Buranın boş olduğunu bildiyimə görə bura əl dəymədi. Niyə? Çünki bilmirəm axı, bəlkə boşdur. Ona görə hələ oraya işim yoxdur. Amma 100% bax bu yenə də az olan hissədən davam edirəm. 100% bilirəm ki, burada dolu deyil. Hardan bilirəm? Oradan bilirəm ki, əgər bura dolu olsa, onda aşağısına su töküləcək axı. Deməli, o hüdudlanmış sərhəd yoxdur orada. Deməli 100% bilirsən ki, nədir? Orada da bir boşluq olmalıdır. Daha sonra baxaq görək 2 dənə xanalardan hardan davam edə bilərik. Bu sətrə baxsan, biz demişdik ki, yenə sətr üzrə diqqətli olmaq lazımdır yanaşı xanaların boş olması və ya yanaşı xanaların dolu olmasına. Yenə deyirəm, mən buranın dolu olduğunu desəm, onda burada dolu olmalı deyil, burada dolu olmalı deyil, aşağıda dolu olmalı deyil. Bunu heç deməmişdən qabaq, mən axı 100% bildim ki, bu sətirdə bu doludur. O dolu olduğunu bilən kimi tez bu B-nin də dolu olduğunu deməlisən. İndi burada B görsənsin deyə belə eləyirəm. Sonra gizlənib gözümüzdən yayılmasın. Deməli bu doludur. Sonra bir də dedim, təkrar edirəm hissəni. Bu sətirdə 2 dənə dolu xana olmalıdır. O 2 dənə dolu xana olmalıdırsa, bura olsa, onda bura da olmalıdır, bura da olmalıdır. 3 dənə olur. Çünki yanaşı olan xanalar biri dolu, biri boş ola bilməz. Onda 100% bilirsən ki, buralara su ilə heç bir şey müdaxilə edə bilməsən, doldura bilməzsən. Bunu da x çəkəndən sonra birinci sətirdə axır əvvəl 2 dənə dolu olmalı deyə buranı da dolu edirsən, tam qaralamıram da vaxtımız çox getməsin. Buranı da nə etmiş olsan, doldurmuş olsan. Artıq birinci sətir tamamlanıb, ikinci sətir tamamlanıb. İndi axırıncı sütuna baxacaqsan. Niyə? 5 dənəklərin də asan versiyası odur ki, bir dənə x-i tapdınsa davamı gəlir. Mən artıq bu hissədə bilirəm ki, 5 dənə dolu xana olmalıdır. Neçə dənə xana var? 6 dənə. O 6 dənənin birinə x qoymuşamsa, deməli 5-i dolu olmalıdır. 100% bilirəm ki, burada doludur, burada doludur, burada doludur. Buranın dolu olduğunu biləndən sonra axı yan tərəf boş olmalı deyil. Fikir versiniz bu xanaya. Buranın içinin hamısı dolu olacaq. Orada bir dənə də olsun boş qala bilməz. Çünki yan tərəfdə buna dolu demişəm. Onda burada dolur, burada dolur. Bura doldusa yanı da dolur. Bura doldusa burada dolur. Çünki axı su dola gedir, hamısı bərabər şəkildə, yəni səviyyə olaraq bərabər şəkildə qalxır. Yəni bu dolur sonra tökülür bura, bu dolur sonra tökülür bura söhbəti deyil. Su bu xanaya boş veriləndə, belə deyək şərt olaraq, onda hamısı bərabər səviyyədə qalxır və ən sonunda donur. Bütün xanalar dolmuş olur. Baxın indi bu sətirdə 5 dənə xananı doldurmuşam. Axır əvvəl biri boş qalmalı deyil. Deməli x atırsan ki bura, bu nə olsun? Boş qalmış olsun. Gözüm sataşır ikinci sütuna. İkinci sütuna görəm ki 5 dənə xana dolu olmalıdır. Mən onu artıq birinə x atmışam. Birini x atmışam da deməli hamısı dolu olmalıdır. Deməli bu da dolu olmalıdır, bu da dolu olmalıdır, bu da dolu olmalıdır. İndi 3 dənə fərqli məqamımız var, sistemdən işləyək. Əgər bura doludursa, onda onun yanı da dolu olmalıdır, onda onun da yanı dolu olmalıdır. Axı yanaşı xanalar boş biri dolu ola bilməzdi. Və yaxud da ki, əgər bura hissə doludursa, bəs bura nətər boş qala bilər ki, burada dolur. Bu dolunun yuxarısı boşdur, olsun da, bir problemi yoxdur. Dolunun yanı yuxarısı boş ola bilər. Dolunun aşağısı boş ola bilməz. Və yaxud da ki, bu sətirdə yenə bu hissə doludursa, bu xana doludursa, bəs bu yandakı niyə dolu olmasın ki? Yandakı da dolu olmuş olur, qutar getdi. Həmçinin bura x atdığımıza görə birinci sətrə zaten onların hamısı dolu olmalıdır şərti də var idi. Üçüncü üstünə baxırsan, 2 dənə x var. 2 dənə x varsa, deməli qalan hamısı dolu olmalıdır. Onda C-də doludur, onun aşağısı da doludur. Burada getmiş oldu. Dördüncü üstünə baxırsan, 2 dənə x var, 4 dənəsi dolu olmalıdır. Altdan ikinci çıxdın elə 4 dənəsi dolu olmalıdır. Düzdür? 4 dənəsi dolu olmalıdırsa, üzrü sayın uşaqlar. Mən burada texniki səhv elədim. Burada 2 dənə xana dolu olmalıdır. İkisi dolubsa, artıq C dolmamalıdır, bunun aşağısı dolmamalıdır. İndi 4 baxanda gördüm ki, burada da 4, burada da 4 oldu. Onu da fikir verdim. Deməli 4 dənəsi dolu olmalıdır. 4 dənə dolu olmalıdır, onda 100% D-ni doldurmalıyam. Eyni zamanda bu hissəni də doldurmalıyam ki, tamamı gəlsin. Zaten aşağı sətirdən də baxsan, üstündən də baxsan, burada da olmalıdır. Çünki 5 dənəsi dolmalıydı. Birini x atandan sonra. Bir dənə qaldı A. A-nın sütununda isə 3 dənəsi dolu olmalıydı. Və 3 dənə dolu var. Deməli, A-da nə olmalıdır? Boş olmalıdır. Qutardı getdi, bu da oldu sən akvarium məsələn. Ay müəllim, bunun 9 dəqiqə izahı oldu, indi 1 dəqiqə əvvəl 8 dəqiqə izahı oldu, biz onu necə yazaq? Sadəcə izah eləyirəm deyə belə olur. Sürətli gedişatını biləndən sonra yazmaq mümkün olardı. Yeni tipli sual kimi mən burada nəsə deyə bilmərəm sizə. Boş və dolu olanları istəyir. 1-ə nə olacaq, 2 nə olacaq? Boş olanlar hansılar oldu? Y boşdur. Y boşdur. Sonra B boşdur. Bir də yoxsa B doludur, yox, B doludur. B doludur, D doludur, A boşdur, bir də C boşdur. A, C, Y,
2-yə də B deyilə, hərəsi öz hərflə ifadə olunub deyə rahat yazıq. 1-ə AC-yə, 2-yə B deyə cavabımız oldu C variantı. 47-ci sual təkrar sualı idi və rahat suallardan biri idi. Plusun işi bunu yuxarıdan aşağıya güzgə əks eləmək, x-in işi isə sadəcə ortaya bir plus atmaq idi. İndi şəklimizdə birinci tətbiq olunmalı məsələ nədir? X operatoru. Onun işi nədir? Plus atmaq. Plusu atdım bunun ortasına. Bununla bağlı işim bitdi. Plusun işi nə idi? Plusun işi yuxarıdan aşağı güzgə əks eləmək. Deməli sən plus çəkilmiş bu fiquru yuxarıdan aşağı güzgə əks eləməlisən. Yəqin ki buna çətin sual deyən olmaz. Cavabımız o C variantı. Yuxarıdan aşağı güzgə əks eləyəndə diqqətli olursan. Bu sağ tərəfdə qara, burada da sağ tərəfdə qara, burada da sağ tərəfdə çıxarsan, maksimum C ilə D arasında qalarsan. C ilə D arasında görürsən də yuxarıdan aşağı çevriləndə hansı formada çevrilir? Bu hissə bucaq aşağı düşməlidir. Gəldik 48-ə. Çox sadə bir rebus sualıdır. Özdə variantları da birincidən elə tapılırdı. Baxın 12 4 vurur 3. Yəni rebus verir, fiqur verirsə, onun tərəflərinə baxacaqsan da bu başqa nə düşünə bilərsən ki? 4 dəfə 3-ün 12. 3 dəfə 6-ın 18. Onda 3 dəfə 5-in 15. Bir dənə cavabım var, o da olur Y variantı. Davamında 3 ilə 4-ün cəmi, sən də 3 ilə 5-in cəmi yazsan 8. Davamında 4-ün kvadratı, sən də 3-ün kvadratını yazsan 9. Davamında çöldəkinin kvadratı, çöl tərəfdəki. Bu da çöl tərəfdəki, yəni xaricdəkinin kvadratı 25 eləyir. Həqiqətən burada 25 yazsan. Bu da daha bir sadə suallardan biri. Gəldik 49-cu suala. Birinci qutuda 42 qırmızı top var, yaşıl top yoxdur. İkinci qutuda 14 qırmızı və 28 yaşıl top var. İkinci qutuda neçə ədəd yaşıl top götürsə, birinciyə qoysa, yaşıl topların sayının qırmızı topların sayına nisbəti hər iki qutuda eyni olar. Deməli, birinci qutuda 42-dən qırmızı top var. Sonradan mən nəyə nisbətini istəyir? Yaşılın qırmızıya nisbətini istəyir. Düzdür? Bilmirəm, x-in 42-yə nisbəti, çünki birinci qutuda 42-dən qırmızı top var. Bərabər olmalıdır nəyə? 14 qırmızı, 28 yaşıl top var. Düzdür? Aşağı yazıram 14. Yuxarıda da 28-dir. Məndən istəyir ki, bu 28-dən hissəsini verim x-ə ki, bu kəslər bir-birinə bərabər olsun. Bunun tənliyini qura bilmirsən, çətində buna heç nə tənlik lazımdır ki? Variantda gözün qabağındadır, at, qutarsın geçsin. Buradan 21 dənəsini gətirib buraya qoysan, bu olur 42-də 21, bu da olur 14-də 7. Heç lazım deyil tənliklə bərabərsən, x-dən çıxarsan, buradan nə çıxsan bərabər olar. Yəni 28 çıxar x yazsaydın, davamda gələcəkdi. Çarpaz vururdun, sonra hesab verirdin, tapırdın. Burada da indi cavablar var. Daha sürətli eləyə bilərsən, tənliklə başını yormaya bilərsən. 42-də 21 neçə verir? 2-də 1. 14-də 7 neçə verir? 2-də 1. Qutardı getdi. Cavabım olur 21 dənə top. C variantı. Rasim yolun yarısını, bu da təkrar sual idi. Sadəcə sual hissəsində fərqli bir sual vermişdi. Bu gördüyünüz sualda yolun yarısı neçə kilometr sualını verirdi. İşlədiyiniz sual tipində. Ümid edirəm ki, hamınız işləyibsiz. Tələblərlə bağlayıram bu ifadəni. Yolun yarısı, yolun 3-də 1 hissəsi neçə kilometr çoxdur? Bu da sual dəyişir sadəcə. Rasim yolun yarısını getdi. Yol nə qədərdir? Hardan bilim nə qədərdir? X bölünsün 2 yarısını və 1 kilometr plus 1 getdikdən sonra ona yolun 3-də 1 hissəsi, yenə də yolu bilmirəm, amma 3-də 1 hissəsi nə qədərdir? 3-də 1 x üzərinə daha 1 kilometr bərabər nəyə? X. Deməli, bunu hesablayırıq, görək yolun uzunluğu nə qədərdir? X-ləri bir tərəfə toplasan, eləyir nə? 2 bərabərdir. X çıxılsın, 6-da 5x. Hardan çıxdı? Ümid edirəm gördünüz. 2 ilə 3-ü ortaq məxrac 6 elədim. 6-ı eləyəndə 3x-lə 2x elədi 5x. Keçirtdim o tərəfə, oldu çıx. Olur nə? 2 bərabərdir, 6-da x. Buradan da x bərabərdir 12-yə. Bu 12 yolun uzunluğudur. Bizdən soruşur, yolun yarısı, yəni 12-nin yarısı 6. Yolun 3-də 1-indən, yəni 12-nin 3-də 1-i 4-dən neçə kilometr çoxdur? 2. Cavabımız oldu C variantı. Daha sadə deyil, özünüz müəyyənləşdirərsiniz. Mən deyəndə oluram günahkar. Hərflərinin sırası pozulmuş 5 sözdən 4 arasında. A bəndi bilərzik, B bəndi medalyon, C bəndi boyunbağı, D bəndi kuzə, Y bəndi üzük. Üzükdür, boyunbağıdır, bilərzikdir. Konkret olaraq bilirsən də nədir? Zinət əşyalarıdır. Medalyon da ki, həmçinin o da sepə taxılan bir hissədir, bir əşyadır belə deyək. Maksimum B ilə D arasında qalır, çünki B bəndi yazan tələbələr də olmuşdu. Yəni kuzə ilə digərləri necə əlaqələndirmə bilərəm ki, mən bilərzik, boyunbağı, üzüklə kuzəni əlaqələndir. Heç cür əlaqələndirə bilməzsiniz. Kuzənin mənasını bilməsəz, onda qalarsınız. O da ki, artıq bilməlisən ki, bunu da yazarsan da. Kuzə nədir? Saxsı su qabıdır. Digərləri isə dedik.
Azər 4 qələm alırsa, cavab oldu D variantı. Azər 4 qələm alırsa 1 manat artıq qalır, 6 qələm alırsa 2 manat çatmır, Azərin neçə manat var? Yenə çox qəşəng suallardan və çox sadə bir tənliyi olan sual. Yenə də variantdan işləyə bilərsən. Deməli, 4 qələm alırsa 1 manat artıq qalır. Yazıram, 4 qələm alırsa plus 1 manat artıq qalır. 6 qələm alırsa 2 manata çatmır. Yəni, bu da onun puludur, bu da onun puludur. Eyni puldur, eyni miqdardır. Onda nə edəcəksən bunları? Bərabərləşdirəcəksən. 4 qələm plus 1-in bərabərdir 6 qələm çıxsın 2. Bunları hesablayırsan. 6-nı bu tərəfə keçsəm olur nə? Mənfi 2 küp bərabərdir mənfi 3-ə, 2 də bərabərdir 1,5-ə. Deməli, qələmin birinin qiyməti 1 manat 50 qəpikdir. İstəyirsən gətir, burada qoy hesabla. İstəyirsən gətir, burada qoy hesabla. İkisindən də eyni qiymət alacaqsan. 4-ü 1,5-ə vuranda 6 üstünə 1 gəldin 7. 6-nı 1,5-ə vuranda 9, 2 çıxdın 7. Deməli, Azər neçə manat pulu var imiş? 7 manat pulu var imiş. 4 dənə qələm alanda 1 manat 50 qəpikdən 1 manatı artıq qalır. 7 manatı var, 6 qələm alanda 1 manat 50 qəpikdən, onda 2 manatı çatmır. 5 tələbə A, B, C, D, Y yazılı imtahan verirdilər. Müəllim tələbələrdən birinin cavabları köçürdüyünü öyrəndi. Həmin tələbənin imtahan nəticələrini ləğv etmək üçün müəllim kimin bunu etdiyini müəyyən etməlidir. Məlum ki, aşağıdakı mülahizələrdən yalnız biri yanlışdır. Biraz məni yoracaq sual tipinə oxşuyur, amma deyil. Yəni, yəni sizin təbirinizdə danışıram. Çox sadə, ikinci həmlədən çox rahat şəkildə tapmaq mümkün olur ki, burada doğru cavab hansıdır? Biri yanlışdır deyir axı. Biz belə suallarda nə edirdik? Buna yanlış deyib, digərlərinə doğru deyib, davamını gətirirdik, düzdür? Yazır ki, A cavab vərəqini boş təhvil verib. Onu boş ver, bu iki cümləyə fikir ver. Təbii ki, verilən şərtləri oxuyacaqsan da. Orada yazır ki, B A-dan köçürüb, C isə D-dən köçürməyib. Mən bunu yanlış götürsəm birinci cümləni, onda bu da doğru olmalıdır, bu da doğru, bu da doğru olmalıdır. Amma burada ziddiyyət var, bax. Yazır ki, B A-dan köçürüb, burada yazır B köçürməyib. Baxın, mən o ikisində də düzgün fikir demişəm. Belə bir şey mümkündür? Yox. Deməli, əsas məsələ onların üzərindədir. Əsas məsələ onların üzərindədirsə, bu yanlış ola bilməz axı. Yanlış olanda digərləri ziddiyyət təşkil edir. Bu ikisindən biri yanlış olmalıdır ki, mən buna doğru deyirəm, buna yanlış deyirəm, buna doğru, buna doğru. Görək, alınır yoxsa alınmır? Kənardan da yaza bilərsiniz. A, B, C, D və Y. Deyir ki, A cavab vərəqini boş təhvil verib, düz deyirdi. Bu, boş təhvil verib, doğru qəbul eləmişəm axı. İkinci fikri yanlış qəbul edirəm. B A-dan köçürüb, yalan deyir, köçürməyib. Çünki A boş idi axı vərəqi. C isə D-dən köçürməyib. Yalan deyir, köçürüb. C D-dən köçürüb. Bax, bu köçürüb. Axı, yalan məlumat verəndə əksi olur. Təsdiq inkara keçir, inkar da təsdiqə keçir. D və Y köçürməyiblər. Doğru fikirdir. D ilə Y köçürməyibdir. B köçürməyib. Həqiqətən B də köçürməyib. Burada heç bir ziddiyyət yaramadığına görə elə köçürənin cavabı kim olduğunu bildik, C olduğunu bildik. Cavabımız oldu A. Bu qədər. Birinci fikrə doğru deyəndə burada 2 dənə şərt ziddiyyət təşkil edir. Bu ikisindən birinə yalan deməlisən. Onu da yoxlayırsan. Elə birincidən yoxlayandan sonra görürsən ki, bu həqiqətən də yanlış məlumata, digərləri doğru olanda hamısında uyğunluq yaranmış olur. Cavab variantlardan 5 sözdən 4 arasında məntiqi əlaqə var. Bu məntiqi əlaqə nə idi? Analogiya mövzusundan bağlı sualdır. Təngə, dollar, lari, real. Bunlar pul vahidləridir. Bitcoin isə pul vahidi deyil. Bir tələbəm dedi bununla bağlı bir sual ki, mənim Bitcoin 2021-ci ildən El Salvadorda rəsmi pul vahidi kimi qəbul olunub, amma onu qarışdırmısınız. Rəsmi pul, milli pul vahidi kimi qəbul olunmayıb. Sadəcə ödənişlərdə ondan istifadə edə bilərsən. Onun rəsmiyyətini qazanıb, sizi çaşdırmasın. Cavabımız burada qeyd şərtsiz C variantıdır. Gəldik 55-ci suala. Verilən açılışa uyğun olmayan kubları seçin deyir. Burada diqqətli olun, olmayan istəyir. Baxırıq nəyə? Birincisində yazıb 3, 2C. Hələ şeyə baxacam, sadəcə qarşıüz qaydasına görə olmayan varmı, münasibətə görə olmayan varmı? Baxıram qarşıüzə görə 1, 2, ya CB, ya da A ilə 3 qarşıüzlərdir. Həmin dəqiqə gördüm, 4-də var. 1 ilə 2 qarşıüzdür. Qarşıüzlər yığılmış kubda eyni anda görsənə bilməzdi qaydası var idi deyə 4-ü götürsən. Bu, onun açılışı ola bilməz. Yəni 2 burada, son qarşıüz arxada görsənməməlidir. Daha sonra 4 ilə olan cavablardan hansı qalır? Elə hamısı qalır. 1, 4 də var, 2, 4 də var, 5 sadəcə doğrudur deyir. Heç ona baxmayacaq. 3, 4 məsələn. 3-ə baxsam, 2-nin üstündə B, sağında A. Bunu çevirsəm bu tərəfə, 2-nin üstündə B, sağında da A olur. Hələ münasibətə falan baxmıram, ümumi olaraq doğrudur. Bu 2-nin üstündə B biraz çaşdırıcı gələ bilər sizin üçün. 2-nin üstündə B, A da bura çevrilir, bu formada olur. Kəsib yapışdırsan bura, bu formada olur. Həqiqətən 2-nin üstündə B, sağında da A var. A ilə B münasibətə doğrudur, 2 ilə B münasibətə doğrudur. Hər şey qaydasındadır. Amma birdən yadından çıxıb da bu kəsib yapışdırmaq qaydası, fırlatmaq qaydası. Onda digər variantlara bax, %100 səhv olan variantı görəcəksən. Məsələn, ikinciyə fikir verin. Birin üstündə A, sağında da C deyir.
A ilə C-ni heç nə tərpətməyə ehtiyac yoxdur. Bax, A ilə C-nin münasibəti sənin gözünün qabağındadır. Necədir? A-nın ayaq hissəsi C-nin baş hissəsinə baxır. Dəfələrlə təkrarlamışıq ki, kub mövzusu olsun, şəkillərlə bağlantısı olsun. Münasibət heç vaxt bir-birinə dəyişmir. İndi də bura bax görələ nə verib sənə? Deyir ki, A-nın baş hissəsi C-nin orta hissəsinə baxır. Elə bir vəziyyət görürsən sən şəkildə. Amma bəlkə fırladanda, bəlkə yığanda belə olacaq deyə bir söhbət yoxdur. Birləşməz. Bu münasibət dəyişməz. Olacaq 2, 4. Yəni bayaqçı da düz idi. Sadəcə dediyim kimi biraz proses baş verir ki, gərək çevirəsən beyni, sonra A-nı çevirib aşağı yapışdırasan. Bu sənin üçün biraz çətin gələcəksə, onda gözün qabağında olan bir hissə var da, A ilə C-nin münasibəti. 2, 4. Cavabımız olur 55-də Y variantı. Gəldik 56-cı suala. Sual əvəzinə hansı ədəd yazılmalı deyir. Y, M, C fərqli rəqəmlərdir. MC-ni C-yə böləndə bir S alıb. Bu da o qədər çətin sayıla bilməz. Çünki bilirik ki, S-i S-ə vuranda eyni qiymət alırsa buradan görürəm. S o müəyyən qiymətlərdə mümkündür. 0 qiymətdə mümkün olar 0-0-a vuranda, amma burada 0 yazsan nəyisə 0-a bölmək mümkün deyil. Ona görə olmaz. Ya 1 qiymətində olur. Onda da 1-i 11-i 1-ə vuranda ilə 11 eləyir. Burada M ilə S qiymətləri eyni olmuş olur. Burada fərqli rəqəmlərdə yazmışdı. Ona görə qalır bir dənə 5 və 6 qiymətlər. Qutardı getdi. Minimumu 5, maksimumu da 6. Başqa hər hansı 2 dənə qiyməti bir-birinə vuranda, rəqəmi bir-birinə vuranda eyni sonluqla qiymət ala bilmirsən. 2-2 vuranda 4 eləyir, 3-3 vuranda 9 ilə bitir. Nə bilim 4-ü 4-ə vuranda 6 ilə bitir, 7-ni 7-yə vuranda 9 ilə bitir və s. Ona görə uyğun gələn bir 5-dir, bir də 6-dır. Vur, hesabla. 15-i 5-ə vuranda neçə edir? 75. Bir dəfə 5-in 5 çıxdın 2. 5 dəfə 5-in 25. 25-dən 25 çıxdın. Hər şey qaydasında. Minimum oldu 5. Maksimum isə 6-dır. 16-6 vuranda neçə edir? 96. Yuxarı getsən zaten 17-7. Heç uyğun gəlmir qiymətlər. Həmçinin 17-7 vuranda 100 aşan bir qiymət eləyir. Oradan da 7, 8, 9 qiymətinin olmadığını bilərsən. Burada da 6 qiymət uyğun gəlir. Bir dəfə 6, 6 çıxdın 3, 36 çıxdın 36-sını, yenə də 6 dəfə 6, 36 edir. Hər şey qaydasındadır. Biri 5-dir, biri 6-dır. Toplasan 11 cavabımız olur D variantı. Hesab əməllərindən bağlı ciddi probleminiz yoxdursa, yenə də rahat şəkildə yaza biləcəyiniz suallardan biri idi. 57. Buna çətin sual. Ümid edirəm ki, deyən yoxdur. Sinoptiklərin söylədiyi kimi ötən gecə qar yağdı. Mühakimə tipli bir mətn sualıdır. Əksər tələbə bunu düz yazmışdı onsuz da ki, verilən fikrə əsasən aşağıdakılardan hansı mütləq doğrudur deyir. Səhər aslında hər yer ağappaq idi. Bunu qəti şəkildə deyə bilməz. Sadəcə qar yağdığını deyir. Nə bilim nə qədər qar yağıb. Bəlkə elə 5 dəqiqə yağıb dayanıb. Sinoptiklər qışın artıq özünü göstərməyə başladığını söyləmişlər. Nə əlaqə? Qarın yağmasını heç kim gözləmir. Gözləyirdi axı sinoptiklər. Amma D-bəndə yazır ki, qarın yağması gözlənilən idi. Bəli, qarın yağması gözlənilirdi. Cavabımız olur nə? D variantı. Çünki sinoptiklərin söylədiyi kimi ötən gecə qar yağdı deyir. Deməli ki, gözləyirlərmiş qar yağacağını. Həmişə düz proqnoz verirlər, bu isə yanlış məlumatdır. Sıradakı 12 fiqurdan hansılar qanuna uyğunluğu pozur? Bu tipli suallarda davamın gətir deyə sual tipləri görmüşdünüz və yaxud da ki, ümumiyyətlə bu sual tipinin sizə hansı məntiqlə işlədiyini demişdim. Ki, burada da yenə həmin məntiq idi, güzgü əksi məsələsi idi. Biraz yorucu olub sizi bezdirə bilərdi, amma sürətli şəkildə orta hissələrə, alt hissəyə baxıb onun güzgü əkslərini tapa bilərdiniz. Məsələn, birinci fiqurun güzgü əksi burada varmı? Onu tapmaq lazımdır. Baxın, birinci fiqurun güzgü əksi buradadır. İkisinə qırmızı nöqtə qoydum. Birinci fiqurun güzgü əksi, yəni soldan sağa doğru güzgü əksi oradadır. Yəni bu fiqurun işin yoxdur. İkinci fiqurun güzgü əksini axtarıram. İkinci fiqurun güzgü əksi bax buradadır. Baxın, bu M, bu M-dən, bu M, bu M-dən, şərt olaraq M deyirəm onlara. Bir-birə nədir? Əksinə dayanmış formadadır. Yəni güzgü əksləri formasındadır. Həmin fiqurları aşağıdan tapıb çıxa bilərsən ki, bunlarla bağlı bir problemi yoxdur. Amma oxşar fiqurlar ola bilər deyə biraz işini ehtimala atmamalısan. İndi baxıram bu hissəyə, bu şəklə, bunu fərqli rənglə göstərim, mavi rənglə. İndi bunun güzgü əksini axtarmaq istəyirəm. Güzgü əksini axtarmaq istəyirəm daha rahat hissə. Fikir versən aşağıda kvadrata oxşar bir hissə var. Onu axtar bax. Onu axtar tap. Fikir verirəm ki, ondan başqa, yəni bu şəkildən başqa heç bir hissədə o kvadratla bağlı bir hissə yoxdur. Yoxsa deməli o artıqdır da, qanun uyğunluğu pozur da, onun güzgü əksi yoxdur. Artıq başqa nə deyim? Həmin fiqur variantlarda hansıdır? Elə ikinci fiqura oxşuyur, düzdürmü? Baxaq, bu dairə kvadrat, düzdür. Deməli, ikinci nə olmuş olur? Onun artıqlığını görmüş olduq. Daha sonra üçüncüyə baxıram. Daha doğrusu bu getdi, bunu tapdıq. Bu hissəyə baxıram. Bunun güzgü əksi varmı? 2 ilə bağlı olan cavablarımız nədir? Ya 2-5 ya da 2-3 olmalıdır. Deməli, ya bu fiqura baxmalıyım, ya da bu fiqura baxmalıyım. İşimiz biraz rahat olsun deyə variant üzərindən də gedə bilərik.
Hamısını bir-bir yoxlamamaq üçün ikini tapandan sonra. Bunun cüzgəksini tapım, sonra obusuna keçərəm. Məsələn, bunun cüzgəksi hardadır? Z-dır, düzdür. Onun düz formada verilmiş formasına baxsam, bu deyil. Bəs budurmu? Bu olar, bəli. Fikir verin, bu iki dənəsi də V işarəsi qoyduqlarım bir-birinin cüzgəksidir. Hər şey qaydasındadır. Bunlar da getdi. Yəni deyirəm, indi üçüncü fiqura baxaq görək bu hardadır? M-dən olan. Bu hissədə. Baxın bu. Bu fiqur zaten bilirdim ki, ondan biri buradaydı, aşağıda da M. Onun cüzgəksi bu çıxdı, M. Başqa aşağı hissəyə baxsan, bir dənə də olsun M hərfini görə bilməzsən. Yəni şərt olaraq M deyim, yəni tərsinə yazılmış M hərfini görə bilməzsən. Buydu, bir də buydu. Onlar bir-birinin cüzgəksi çıxdı. Yerdə bax görərlər. Bu fiqur kimi hər hansısa bir fiqur var. Bunun cüzgəksini tapa biləcəksən? Yox. Bu dairə var. O da gedib zaten. Və ya ki Z hərfləri var. Yoxdur. Yoxdursa elə həqiqətən cavabımız nə olur? 1, 2 olur, 1 də 3. Məntiq nədən ibarətdir? Bir-birinin cüzgəkslərindən təşkil olunmuş şəkillərdir. Sadəcə 2 dənə fiqurun cüzgəksi yoxdur. Biz də onu tapıb müəyyənləşdirdik. 59-cu sual biraz ağla çətin gələrdi. Çünki qüvvət üstünə olan suallar o qədər ağla tez gəlmir. Bu tipli suallarda əksər elədiyiniz nə olurdu? Toplamaq, vurmaq, artma baxmaq, rəqəm cəmi olaraq və ya da ki, paralel olaraq bu ikisinin cəmi, bu ikisinin hasili kimi baxmaq heç biri deyildi. Biraz çətin ağla gələn rebus sualı idi deyə bilərik buna. Burada da 4 dəfə 8-in 32 eləyir. Bərabər nəyə? 2 üstü 5-ə. Bu 5 gəlir bunun qüvvət üstünə. Və yaxud da ki, 9 dəfə 4-ün 36-dır. Bu aşağıdakı 2 gəlir bunun qüvvət üstünə. 6-ın kvadratı da 36-dır. Buradan bəlkə biraz daha sürəti görmək olardı 9 3-lərdən. 9 dəfə 3-ün 27-dir. 3 dəfə 3 27 eləməz. Gətirsəm bunun 3-ün kubu 27-dir. Mən şəxsən məsələn buradan görmüşdüm onu. 9 dəfə 9-un 81-dir. 4-ün kubu 81 eləyir deyə burada nə yazsan? 3 yazsan. Yəni çarpaz olaraq birinin hasili digərinin qüvvət üstünə bərabər olmuş olur ki, sual içərisində yenə də 3 lazımdır ki, 4-ün kubu 81-ə bərabər olmuş olsun. Üzr istəyirəm, 4-ün kubu yox, 3-ün üstü 4. Yəni burada aşağıdakı yuxarıya gedir. 3-ün üstü 4, yəni 4-ün kubu 81 necə edir? 3-ün üstü 4 eləyir 81. Aşağıdakı yuxarıdakının qüvvət üstünə getmiş olur. Gəldik 60-cı suala. 60-cı sual belə böyük görsənir, amma şəklin analizli mövzusuna aid olan suallar heç vaxt çətin olmayıb, çətin qəbul eləmirəm. Xəttlərin sayını yazmaqla idi ki, bu da digər illərə nisbətən, digər illərdə də şərt təxminən elə bu formada. Əksəriyyəti 95-ci sual formasına verir. Bu dəfə qapalı sual verib. O daha rahat olur qapalı sual tapmaq. Niyəsini göstərəcəm, deyəcəm. Və digərlərini fərqli olaraq iki xəttilərin sayını yazmaqla cavabı çıxartmaq olurdu ortaya. Dedim yəqin ki, uzun bir müddət vaxtımı alacaq, amma almadı. Çox rahat şəkildə çıxdı ortaya cavabı. İki xəttilərə fikir vereyim. Bax, burada iki xətti. Mən burada görün nə qədər var. Hamısını oturum yazım mı? Yazma. Hamısını oturup yazma. Az xəttilərdən başla. Sənə kömək olmasa çox xəttiyə doğru gedərsən. İki xətləri fikir versən, gözünü axtarsan, baxsan gözə yarı, görərsən ki, ikizədən iki xəttim var. Ki, onlar da sağ olsun, sənə kömək eləyir. Bu 3 xəttidir, bu da 3 xəttidir. Bu üzərinə rəqəm yazmaq sənin 15-20 saniyə vaxtını alar. Yaza da bilərsən, yazmaya da bilərsən. O zaman artıq sənin öz seçimindir. Qarışdırmayacaqsansa yazmaya da bilərsən. Yox, qarışdırarsansa onu da hamısını yaz, daha rahat gör ki, nə hardadır, neçədir. Bu 4 xəttidir, bu da 3 xəttidir. Biz nə edirdik? Koordinat çıxardırdıq. Bu ikinin getdiyi yol haradır? Bir 4 xəttiyə yolu var, bir də 3 xəttiyə yolu var. Ona görə buraya yazsan 4, 3. Bəs bu iki xəttinin koordinatları gedir. Bir 3 xəttiyə yolu var, bir dənə də 3 xəttiyə yol var. Ona görə qarşısına yazsan 3, 3. Bizə də elə bu lazım deyildi. Biri 4 düşdü, biri 3 düşdü. 2-2 olanda müəyyənləşdirə bilmirsən hara yerləşdirim, amma biri 4 biri 3 düşsə 100% yerləşdirəcəksən. Gəl sən aşağıda 2 xəttini axtarıb tapırsan. Bax bu 2 xəttinin biri, bu da digəri. Bu 2 xətt hara gedir? 3-ə, 4-ə. Əla, yazsan bura. 4, 3. Bəs bu 2 xətt gedir hara? 100% 3-3-ə getməlidir. Yoxlayıram hər ehtimala qarşı. 3-ə getdi. Yenə 1, 2, 3 xəttiyə getdi. Neçə xəttiyə gedirsə, koordinat, şərt olaraq koordinat deyirik, onu yazırıq qarşısına. Olur 3, 3. Birbaşa yapışdır yerinə də. 2, 3, 3 Y hərfidir. Gətirdim yazdım 2, 3, 3-ə Y hərfini. 2, 4, 3 B hərfidir. Gətirdim yazdım yerinə B hərfi. Demişdik ki, koordinatda eyni rəqəmlər bizə kömək olmur. 3, 3. Sağ olsun, lazım deyil. Amma 4, 3 olanda bilirəm də B-dən 3 xəttiyə yol var. B-dən 4 xəttiyə yol var. Ki, sağ olsun, bu sualı salanda B-dən gedir 3 xəttiyə, həmin dəqiqə Y tapırsan. Elə Y-dən də cavab çıxır ortaya. B-dən hansı 3 xəttiyə yol var?
Gəlib baxıram B-dən, hanı B hərfi isindir? B hərfindən hansı 3 xəttə yol var? C 3 xəttisinə yol var. Ona görə gətirsən buradan B-dən çıxan xətti 3 xəttisinə C-ni yazırsan. Bir də hər ehtimal qarşı bunu da yazaq. Ona bilirik deyə yazaq. B-dən hansı 4 xəttə yol var? B-dən 4 xətti H-a yol var. Burada H yazsan, qutar getdi. Davamı gətirmə ehtiyac varmı? Yox. Niyə? Çünki X-dən Y-i soruşur. Qapalı sualdır. Qapalı sualsa Y-in qiyməti nə oldu? C. Varianta bax görə nə yazırsan? Təbii ki, A bəndi yazırsan. Cavabımız oldu A variantı. Əksər tələbə də bunu doğru yazmışdı. Gəldik 61-ci suala. 61-ci sual biraz qəbul eləmədim. Ölçü baxımından tam da uyğunlaşmır. Düzdür. Uyğunlaşdırıb təxmini bir variant seçmək olur. Sırf bax bu parçaya görə. Yəni yazmayan tələb olanda bu parçanı bir dənə ora yerləşdirə bilirsən məsələsi var da, yəni. Nə B bəndinə yerləşdirə bilmirsən, anında çıxırsan. D bəndinin bu xətti, bax bu xətti hara yerləşdirəcəksən? Və yaxud da ki, o xəttin müəllim nə ilə tamamlayacağam da növbətçisinə deyirsənsə, bu hissəni, bu üçbucağı nə ilə tamamlayacaqsan? Burada elə bir hissə var, balacadır. Bu üçbucaq onu gəlib tamamlayır, balacadır. Bu böyük üçbucaq gəlib buranı tamamlayacaq. Mümkün deyil ki, sən onu yəni kvadratdan tamamlayasan deyə D bəndini atırsan. Və yaxud da ki, D bəndinin bu hissəsində yaranan o boşluğu maksimuma, başqa da heç nə düşünə bilmirəm deyə, ya bunu düşünə bilərsən, bunun əyri xəttini. O da 90 dərəcə hissə var deyə düz yerləşdirə bilirsən. Onu da xətti belə gətirib bura çəkirsən, amma davamı gəlmir. Yenə bu hissədən davamı gətirə bilmirsən. Və yaxud da ki, D bəndində yenə bu xətt məsələsini yerləşdirə bilmirsən deyə Y bəndi, daha doğrusu D-ni çıxmışıq. Y bəndində həmçinin onu çıxdın. Aynən C arasında qalarsan ki, əksər tələbə də C variantı yazmışdı, səhv yazanların, amma düz yazanları da var idi bunu, sırf bax bu hissəyə görə. Yəni, bu parçanı rahat şəkildə buraya yerləşdirə bilirəm. A bəndində bu birinci parçanı buraya yerləşdirdim, biraz qabağa döndərmək şərti ilə. Daha sonra digər üçbucaq olan, bax bu üçbucağı bura necə yerləşdirə bilərəm? Maksimum belə yerləşdirərəm. Düz bucağı tərəfindən. Sonra bu hissəsi var ha. Bu hissəsi biraz uzun qalır deyə, bu gödək qalır deyə biraz qəribə olur. Və əyrilik var deyə üçbucağı da buradan çəkmiş oluram. Bu üçbucağın ölçüsü təbii ki, onu tam ödəmir. Biraz böyük görsənir. Həmçinin bunun yuxarı hissəsi biraz böyük qalmış olur. Ona görə tam da oturmamış kimi görsənir şəkillərdə. Amma birinci parçanı nə dediyim kimi sadəcə A bəndinin yerləşdirilməsinə görə elə A bəndini yaza bilərdiniz. Daha doğrusu şəkil səhv çəkdim mən. Üçbucağı elə buradan yerləşdirə bilirik. Bu hissədə ki, bunun əyriliyi var axı. Bu hissədə bir əyriliyi var. O əyriliyi ilə düzəltməlisən. Həmin əyriliyi ifadə eləsin. Hə, dediyim kimi şəkildə bir dənə problem üçbucaqda yaranmırdı. Bu hissədə ki, ölçü məsələsinə görə burada böyükdür, burada biraz balaca formada qalmış olur. Cavabımız olur A variantı. C bəndində isə yenə yerləşdirə bilmirsən bu xəttlə heç cür aldırmaq olmur. Çünki bir digər tərəf onun düzdür. Bu ikisi isə bu formada necə yerləşdirirsən, çalış yerləşdir görməli. Sonra gəldik 62-ci suala. Sahə ilə bağlı idi. Yenə sahə ilə bağlı düsturları bilirdiksə rahat yaza biləcəyimiz bir sualdır. Yox, düsturu bilmiriksə təbii ki deyəcəksiniz ki, mənim çətin sualdır. Deyir ki, təsadüfi qeyd olunan nöqtənin 1, 2 və 5-ci fiqurlara özdə yazır üçbucağı, paralleloqram, romba kənara düşmə ehtimalını tapın. Şəkildə ağ çoxbucaqların təpə nöqtələri yalnız xanaları əmələ gətirən kvadratların təpə nöqtələrində tərəflərin ortasında xanaların mərkəzinə yerləşə bilər. Yəni tərəddüdə qalma ki, görsən ay Allah bu 0.3-dür, 0.6-dır, 0.5-dir. Onu demək istəyirsən. Ümumi bilirəm ki, ehtimal məsələlərində kəsr xətti çəkilir. Aşağıya ümumi sahə yazılır. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11. 11'in 11'ə bir kvadratdır. Sahəsi oldu 121. 121'də neçə? İndi onu hesablamalıyıq. 1, 2 və 5-ci fiqurlardan kənara düşmə ehtimalını tap deyir. Sən 1, 2, 5-i tapıb 121'dən çıxıb onu sürətə yazmalısan. Birinci fiqurumuz ixtiyari üçbucaqdır. Bərabərən üçbucaqdır. İxtiyari üçbucağa hündürlüyü endirirəm. Üçbucağın düsturu nə idi? Sahə düsturu. Hündürlük və hündürlüyün çəkildiyi tərəfin H-sinin yarısı, yəni A vurulsun H bölünsün 2. A nə qədərdir? 1, 2, 0.5 burada, 0.5 də burada 3. Hündürlük nə qədərdir? 1, 2, 3, 4, 5, 6. 6 hündürlükdür. Olur 3 vurulsun 6 bölünsün 2. Bərabər nəyə? 9-a. Deməli bu üçbucağın sahəsi 9-dur. Sonra ikincinin paralleloqramı sahəsi. Paralleloqram sahəsi üçbucağın sahəsinə oxşuyur. A vurulsun H bölgüsü yoxdur. Bu A vur H böl 2 idi. Paralleloqramda yoxdur. Paralleloqramda nədir? Hündürlük və hündürlüyün çəkildiyi tərəfin hasili.
Hündürlük neçədir? 1, 2, 3, 4, 5, 6. Qaçıb bu nəzərdən yarımı da var. 6 yarım, yəni avrosun haşı idi. Olur nə? Hündürlük 6.5. Bəs tərəf neçədir? 0.5 buradan, 1 buradan, 0.5 buradan. Və aşağıdakı da tərəf sayılır. Fərqi yoxdur sizə. Bax, 2-dir. Vurulsun 2-yə. 2.5, 6.5 2-yə vuranda eləyir 13. Bunun sahəsini tapdın. Bir də 5-in sahəsini tapmalısan. Onun üçün də rombun sahə düsturunu bilməlisən. Bir dənə düstur deyirəm həmişə. Çünki bütün qəbullarda elə onunla bağlı rahat-rahat tapmaq mümkün olur. Fərqli düsturlar var təbii ki. Tapmaq istəyirsən tap. Amma ən rahatı, ən sadəsi nədir? Diaqonal olaraq hasilinin yarısı. D1 vurulsun D2 bölünsün 2-yə. Diaqonal uzunluğu nə qədərdir? 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. D1 9-dur. Bəs D2 nə qədərdir? Yaxud fərq yoxdur. Əksinə 1, yarım da oradan gəlir 2 edir. 9 vurulsun 2 bölünsün 2. Yəni buranın hündürlüyü yarım buradan, 1 buradan, yarım da buradan. Ona görə elədi 2. 2-lər getdi, qaldı 9. Romu da sahə düsturu diaqonallar hasilinin yarısından tapdıq ki 9-dur. Bunların sahə düsturunu bildinsə, əla 9, 9, 18, 13 də buradan elədi 31. Ha müəllim, 121-də 31 cavabı yoxdur. Sənə demirdi ki, ora düşmə ehtimalını tap. Onlardan kənara düşmə ehtimalını tap deyirdi. Onlardan kənara düşmə ehtimalı deyəndə bəzi tələbə elə bilir ki, sadəcə bu 3-dən 4-ü nəzərdə tutur. Niyə? Bura, yəni bütün hissələr, bu sahələr hamısına aiddir. Şərtdə demir ki, 3 və 4-ə düşmə ehtimalı və yaxud da ki, kəsilmiş fiqurlara düşmə ehtimalını tap deyir. Elə bir şey demədiyinə görə ümumi bütün hissələrə düşə bilər bunlardan fərqli. Ona görə yuxarıda yazsa, nə? 121-də 121 çıxaq 31, yəni ümumi sahədən 31-ni çıxsa. Niyə? Bu hissəyə düşməsin. 121-dən 31-də çıxanda eləyir neçə? 90. Yəni cavabımız olur. 121-də 90, yəni B variantı. 63. Daha bu anar, kamal, rasimi görməmişəm deyən tələbə varsa, öz tələbənin yenə söhbət gedir. Gözümə görsənməz. Qəbul sualıdır və rahat da həll olunur. Bunun cavabını əzbər də yadda saxlaya bilərsiniz. Bəzi tələbələr deyir ki, əzbər yadda saxlamışdıq. Amma elə üsulu sevmirəm, nə də məsləhət görmürəm. Çünki hər hansı bir adi cüzi bir məlumat dəyişikliyi eləyər və yaxud da ki, adların yerini dəyişdirmiş olar. Səhv getməsin. Otur yaz da. İşin adı nədir? Amma müəllim, vaxt gedir imtahanda. Bəs səhv olsa nə edəcəksən? Ona görə biraz diqqətli olun. O qədər də vaxt aparan bir sual deyil. Deməli, bu 2 nəfər burada qabaqda, 3 nəfər də arxada oturur. Müəllimdir, karatecidir, rəqqasdır, proqramçıdır, basketbolçudur. Adları da kənardan yaza bilərsiniz. Kim nəçidir, kim nəçi deyil deyə. A, K, R, S baş hərfləri fərqli deyə elə yaza bilərəm. Yazdım. İndi həm buradan, həm də oradan istifadə eləməklə tapmış olacağım. Deyir ki, sükan arxasında müəllim, onun yanında isə Kamal oturub. Sükan arxasında müəllim oturub, onun yanında isə Kamal oturubdur. Buradan çıxaracağın nəticə nə olur? İnkarlardan istifadə edirsən. Kamal müəllim deyil. Çünki o müəllimin yanında oturubdur. Sonra yazır ki, arxada, Samir arxada, Rasim ilə basketbolçunun arasında oturub. Samir arxada, Rasimlə basketbolçunun arxasında oturub. Buradan bir xeyli cümlə çıxardacaqsan, məna çıxardacaqsan. Nələrdir? Məsələn, Rasim basketbolçu deyil. Çünki onun yanında oturub. Sonra Samir də basketbolçu deyil. Çünki onun yanında oturub. Bu minvanla Kamal da basketbolçu deyil. Çünki Kamal qabaqda oturub, basketbolçu arxada oturub. Kamal da basketbolçu deyil. Bundan əlavə bir dənə də nümunə çıxar, 2 dənə də fikir çıxarda bilərsən. Müəllim qabaqda oturub, amma Rasimlə Samir arxada oturub. Deməli, Rasimlə Samir müəllim də deyil, müəllim deyil, müəllim deyil. İnkarlarla işləyəcəyik. Sonra Samir arxada getdi. Karateci olan Samirə qonşuluqda yaşayır. Karateci olan Samirlə qonşuluqda yaşayırsa, deməli Samir karateci deyil. Getsən Samirə sən karateci deyil. Bunu tapmış olduq. Çünki ikisi də eyni bir cümlədə adı keçir. Elnur basketbolçu uşaqdan tanıyır. Deməli Elnur basketbolçu deyil. Elnur basketbolçu deyil. Bir də artıq biri tapılıb, amma hamısını oxuyub qurtarım, sonra keçəcəm. Samir və Kamal rəqs edə bilmirlər. Deməli rəqqas deyirlər. Samir və Kamal rəqs edə bilmirlər. Onda rəqqas deyil. Onda rəqqas deyil. Və buradan ikisini də tapa bilərəm. Tapacam daha doğrusu. Bir, Samirin hansı peşəyə sahib olduğunu, bir də basketbolçunun kim olduğunu tapmışam artıq. Necə tapmışam? Diqqətlə fikir versəniz, görərsiniz ki, 4 dənəsinə yazmışam ki, basketbolçu deyil, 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 deyil. Və axıra bir basketbolçu olmalıdır. Deməli, A basketbolçudur. A kimi deyən? Anar. Anar basketbolçudur. Bura gətirib Anarı yaza bilərsiniz. Daha sonra
tapa bilərsiniz nəyi? Samir basketbolçu deyil, müəllim deyil, karteci deyil, rəqqas deyil. Bəs nədir? Proqramçıdır da. Ona görə buraya yazsan, proqramçı. Samir də tapdım proqramçı, amma məndən karatecini istəyir. Proqramçıdırsa, baxırsan Kamala. Kamal müəllim deyil tapmışam, basketbolçu deyil tapmışam, rəqqas deyil tapmışam verilən şərtlərdən. İndi tapdım ki, proqramçı deyil. Bu dördü deyilsə kimdir? Karateci də. Kamal oldu, karateci cavabımız oldu. Nə? C variantı. Всё. 64-cü sual çətin sual deyildi. Burada xəttimizə baxsaq, 1-ci, 3-cü, 5-ci, bir də 7-ci yerlərdə nöqtə sağdadır, keçdi sola, qalxdı yuxarı, keçdi sağa. Sırf kvadratın 4 tərəfi boyunca hərəkət eləyir. Saat əqrəbi istiqamətində getdi. Düzdür? Saat əqrəbi istiqamət. Bunda mən də digərini saat əqrəbi istiqamətində hərəkət etdirməliyəm. O orta nöqtə yerində qalmalıdır. Bir dənə Y bəndini ata bilirsən. Bu fiqurdan sonra özü gəlməz deyib öz oxşarı varmı? Heç variantda öz oxşarı yoxdur. Onu çıxa bilmədik. Və ya da ki, bu hissədə sualdan sonra bunun oxşarı gələ bilməz eynisi. Ona görə maksimum A bəndini çıxarsan. Qalar B, C, bir də D variantı. Hə, görmədim. D bəndə bunun oxşarıymış. D bəndə çıxdın. B, bir də C variantı arasında qalacaq. O da hərəkət necə digərində saat əqrəbi istiqamətə gedirsə, burada da saat əqrəbi istiqamətində getməlisən. Yəni xətt, baxın burada xətt buradaydı, sonra düşdü bu hissəyə, sonra qalxdı bura saat əqrəbi istiqamətində gedir deyə. Sən də bu xətti saat əqrəbi istiqamətinə aparmalısın. Oradadırsa növbət hissədə nöqtəmiz, bir də xəttimiz bu formada olmalıdır. Yəni B variantı. Tərsinə getsəydi onda C bəndi olardı. Gəldik 65-ci suala. Burada da yəqin ki, rahat-rahat tapa biləcəyiniz suallardan sayılar bu sual. Bu fiquru yuxarıdan aşağıya güzgək eləyib, bir dəfə də soldan sağa güzgək eləsən, bunu alarsan və ya da 180 dərəcə çevirsən, onu alarsan. Bu fiqurda yenə yuxarıdan aşağı güzgək eləyib, sağa doğru güzgək eləyəndə hansı variant almış olarsan? A yuxarı düşür, qara bura düşür, A da qabağa düşür. Cavabımız olur hansı variant? D variantı 65-də. Yuxarıdan aşağı güzgək elə, bir dəfə də soldan sağa doğru güzgək elə və ya da ki, 180 dərəcə çevir. 90-90 fırlasan görərsən, bir dəfə 90, bir dəfə 90 fırlasan yenə eyni şeyi almış olacaqsan. 180 dərəcə fırlamada deyə bilərik. 66-cı sualın tiplərini bilsəydik, çətinlik çəkməzdik. Çünki burada eləməli olduğunuz əsas məsələ tək-tək baxmaq olur. Amma 106, 102 böyük qiymətə verib, düzdür, 1, 0 kimi baxmağa çalışsan, amma 3 ilə 5-dən necə alarsan, 1 ilə 2-dən necə alarsan, mümkün deyil buradakı qiymətləri almaq. Ona görə biraz da gözü açıq olub görmək lazımdır, düzdür. İmtahan həyəcanı bəzən onu görməyə imkan vermir. Amma qiymətlər olaraq 528, 641, 740, 83, 502 hamısı birinci sütundan böyük olduğunu görürük. Biz də demişdik ki, bir tərəfdə digər tərəfdən bütünlüklə böyük olursa, onda çıxma işarəsini düşünməyimiz ön plana keçməlidir. 528-dən 316-nı çıxsam, eləyər 212 2-də böləndə 106 eləyir. 641-dən 437-ni çıxır, 2-yə bölür, 102 alır. Mən də 783-dən 541-i çıxıb 2-yə bölməliyəm. 2, 4, 2. Bölsəm 2-yə 242 nə eləyir? 121 B variantı. İkincidən birincini çıx, 2-yə böl. Gəldik 67-ci suala. 1-dən 6-ya qədər ədədləri bu xanalara yerləşdirmək lazımdır ki, aşağıdakı şərtlər ödənsin. Hər xanada bir ədəd olmalıdır. Deməli, necə yerləşdirə bilərik? 4, 6 və onlar arasındakı ədədlərin cəmi 13-ə bərabər olsun. Birinci kənara qeyd edək. 4, 6 və onlar arasındakı ədədlərin cəmi 13-ə bərabər olsun deyəndə 1, 3 yaza bilərsən bunlar arasına. Bir də 4, 6-nın arasına 1, 2-ni yaza bilərsən. İkisini nəzərdə saxla, çünki düzülüşlərin ondan asılı olaraq dəyişəcək. Bir də 2, 3 və onlar arasındakı ədədlərin cəmi isə 14-ə bərabər olsun deyir. 2, 3 və onlar arasındakı ədədin cəmi. Onda bura 2 ilə 5-i belə yazaram ki, 2 ilə 3 eləsin 5, 5 buradan 10, 4 də buradan 14 eləmiş olsun. Buradan bir üsul yaratmış olduq. Bir dənə hansı qiymətdən danışılmadı? Bir qiymətdən danışılmadı. Bir qiymətlə ortaya atası deyirsən ki, pozacaq qadınlığı. Ya biri əvvəla yazarsan, ya biri axıra yazarsan. Ona görə dəyişir. Məsələn, yazıram 1, 2, 5, 4, 3, 6. Bax, bu olur sənin bir üsulun. İndi bura yazıb silməkdənsə elə gözünüz qabağında olsun. 2, 5, 4, 3, 6, 1. Bu olur ikinci üsul. Bir də yadda saxlayın, həmişə tapdığınız üsulun tərsini də yaza bilərsiniz. Yəni, hələ biri əlavə eləməmişdən qabaq. Fikir verin, biri əlavə eləməmişdən qabaq, sən bunun tərsini də yazsan. 6, 3, 4, 5, 2. Bir də həminsini təkrar yazım. Bunu yaza bilərsən. Niyə? Çünki yenə də eyni şərtdir da. 2, 3 və onlar arasında gedən cəmi 14 edir. 4, 6 və onlar arasında gedən cəmi 13 edir. Heç bir problem yoxdur. Onda indi əlavə eləyə bilərsən. Bax, biri burada əlavə edirsən, sonuna da. Əvvəlinə də, sonuna da. 4 dənəsi buradan gəlir, 2 dənəsi isə bu tərəfdən.
4, 1, 2, 6 ilə bağlı dedik axı 4, 6 bir də onun arasında gedən cəmi neçə eləməli idi? 13 eləməli idi. Bu dəfə kənarda qalan qiymət 3-dən 5 qiymət olmuş olur, düzdür? İndi 3, 5-in 5-i də bir şərt vermişdik axı 2 ilə 3 arasındakı ədədlərin cəmi 14-ə bərabər olsun. 2 və 3. Deməli 2 bura yazıram 3. Yox, bura yaza bilmirəm. 5-i bura yazıram, 3-ü də bura yazıram. Niyə? Çünki mən əgər 3 ilə 5-i bu tərəfə yazsam, 3 ilə 5, onda bunun arasındakı ədədlərin cəmi 14 eləmir. 2, 3 eləyir 5, 6 eləyir 11. Bəlkə belə yazım, onda eləyir 16. Olmadığına görə 3 ilə 5 getdi bu tərəfə. Gətirsən buraya yazsan 3, buraya yazsan 5 ki, 3 ilə 2 arasındakı ədədlərin cəmi nəyə bərabər olsun? 3, 2. 14-ə bərabər olsun. 3, 2 eləyir 5. 5 də buradan gəlir. Bu biraz artıq elədir. Artıq olursa nə etməlisən? Ortadakı rəqəmləri dəyişməlisən də. Bunun axır əvvəl bir versiyası var da. Bəlkə 1-2 bu formada yazılmır, 2-1 bu formada yazılır. Yəni 1-2-ni bu formada yazanda heç cırandırma olmur. Həm sonunu artırdım olmadı, həm də əvvəlindən elədim 14 deyir, amma yaxşı gördüm. Cəmləyəndə görürsən ki 3, 5, 4, 2-nin cəmi 15-ə gedib. Sonra görə nə edirsən? 2 ilə 1-in yerini dəyişdirirsən. Hələ 3, 5-də əlavə eləmirəm bura. Yazıram bura 2, 1. Yenə də rəqəmləri cəmi neçə eləyir burada? 13 eləmiş olur. 4, 6 bir də onun arasında ədədlərin cəmi. İndi bəs necə əlavə edə bilərikmi 5 ilə 3-ü? Baxaq, 5 ilə 3-ü bura əlavə etsən gedir hara çıxır? 11, 16, 17. Bu lazım deyil bizə. Bəlkə 3 ilə birbaşa yazım. 3, 2, 5, 6, 12 eləyir çıxır. Olmur. Onu da gətirəm bu tərəfə yazıram. 5, yox, 3, 5, 4, 2 yazaq görə. 1 elə bir oradan çıxartdıq da. Baxın 1 də onun ortasına aid idi. 15 idi. İndi 1 oradan çıxartdın. Həqiqətən onu da deyəcək. Baxın 3, 5, 8, 4 də bu 12, 2 də bu 14. Yox, qutardı getdi. Deməli, bir bu, bir də həmişə nəyi yazdıq? Onun tərsini yazırdıq. Kənarda hər hansı bir rəqəm qalmadığına görə artıq bu qədər ehtimalın yaranmır sənin 4 dənə ehtimalın. Elə 2 dənə ehtimalın yaranır. 6, 1, 2, 4, 5, 3 hissəsində. Yəni 6, 1, 4 arası 13 eləyir. 2 ilə 3 arası da 14 eləmiş olur. 4 dənə buradan, plus 2 də buradan gəlir 6 olmuş olur. Burada 4 yazanlar da çox idi. Çünki əsas ağla gələn bu hissə olur. Burada 6, 4-ün ortasını 1, 2 ilə düzəltmək məsələsi ya da düşmür. Düşəndə belə bəlkə də tələbə 1-2-ni düzəldir, 3-5-i yerləşdirməyə bilmir. 1-2 bu formada yazıb üstündən tez keçir. Vaxt məsələsi biraz yarışdığınıza görə olur ki, tələsikdən görməyə bilərsiniz. Amma yazanlarda var idi təbii ki, bunu 6. 68-də deyir ki, alimlər müxtəlif heyvanların uzunömürlüyü ilə bağlı tədqiqat aparmışdır. Onların gəldiyi nəticələrə görə bu da rahat sual idi. Sadəcə sxemi yazmaq lazımdır. Yazır ki, inək atdan daha az. Yazıram ki, İnək atdan daha az. İnək kiçikdir atdan. Qartal aydan daha çox. Hamısının kiçik formasını yazıram deyə yazıram buradan. Ayı kiçikdir qartaldan. Ayı qartal. Deməli qartal aydan daha çox deyə ayı qartaldan kiçik yazdım. Tutuquşu qartaldan daha çox. Tutuquşu qartaldan daha çoxsa bunu gətirib buradan. Tutuquşu böyükdür qartal yazmış oradan. Tutuquşu qartaldan daha çox. İt inəkdən daha az. İt inəkdən daha az. Ona görə kiçikdir. İt yazdım buradan. Daha sonra ayı atdan daha çox yaşayır. Ayı atdan. Bax burada ayı ilə atı da birləşdir. Ayı atdan daha çox yaşayır bu formada. Tədqiqata sən bu heyvanların ən çoxu və ən azı hansıdır deyir səndən. Bunu nə sildim? Hə. Deməli atla ayı arasında bir dənə əlaqəni verdiyinə görə işimiz çox rahat olur. Ən kiçiyi bu, ən böyüyü bu. Çünki hamısı bir ardıcılıqda, bir bərabərsizlikdədir. Qutarı getdi. İt kiçikdir inəkdən, o kiçikdir atdan, o kiçikdir aydan, o kiçikdir qartaldan, o da kiçikdir tutuquşudan. M tutuquşudur. Çünki ən çoxu oydu. N isə itdir, ən azı oydu. Cavabımız olur nə? B variantı 68-ci sualı qutardı, getdi. 69-cu sual cədvəllər mövzusuna aid bir sualdır. Sadə sualdır, amma biraz ola bilər ki, ağınıza gec gəlsin. Rəqəmləri toplayıb qarşı-qarşıya baxmaq baxımından. Amma necə eləyə bilərdik bunu? Həlli necədir daha doğrusu? 11 ilə 13-ün cəmi eləyir 24. 13 ilə 14-ün cəmi 27. 2-sinin cəmi 26. 2-sinin cəmi 27 eləyir. İndi məndən soruşur, bu ikisinin cəmi neçə eləyir? 33. A-nın qiyməti belə tapılır. B-nin qiyməti isə aşağıdan. 8 ilə 3-ün cəmi 11. 5 ilə 8-in cəmi 13. Bu 14. Bu 12 eləyir. İndi B ilə 3-ün cəmi 15-i verməlidir. B 12 olsun ki, 12-nin 3-ün cəmi 15-i vermiş olsun. Həqiqətən baxın, 6 ilə 12-nin cəmi də
18-i vermiş olur. A oldu 33, B oldu 12. Fərqlərini istəyir məndən. Eləyir 21 D variantı. Gəldik 70-ci suala. Şifrələr mövzusuna aid 2 dənə belə tipli sual var idi, amma biri biraz çətinlik idi. Sonlara yaxın olan sual xeyli vaxt aparırdı onu tapmaq üçün, amma onun da giriş hissəsini tapandan sonra davamı gəlirdi. Eyni rəqəmlərin eyni, fərqli rəqəmlərində fərqli rəqəmlərin ifadə olunduğunu bilirik. Birinci üstünə baxıram, 3 dənə 8 var. 3 dənə 8 var, 3 dənə A varsa A olur 8. Başqa yerdə A yoxdur deyə qalıram kör peşman. Keçirəm ikincisinə. 8, 5, 9, 6. Hətta ki, buradan yox, eyni rəqəmlə başlayıb, eyni rəqəmlə bitən hissədən də başlaya bilər. Çünki bir dənə elə bir şey var ki, eyni rəqəmlə başlayır, eyni rəqəmlə bitir. O da tut sözündədir. Düzdür? Bir dənə diqqətlə baxım. 8, 7, 3, 6, 8, 6, 8. Bəli. 7, 7 ilə başlayıb bitdiyinə görə onunla 100% bilirsən ki, tut 717-dir. Tut 717 olandan sonra T olur 7. 7 ilə bitən başqa bir dənə olmadığına görə 827 yazsam bura. 827. K oldu 2. A oldu 8. R-nı tapmamışam hələ. Düzdür? İkinci sütuna baxsam 9 9'lar var. Axı 2 dənə erim var idi. Ona görə erə də 9 yazırsam. Bu da olur 9. 82, 89'dan bitən bir dənə cavabım var. O da B bəndi. 82, 89'dan bitən. Düzdür. Baxdığını da taparsan. Axırıncı 6, 6, 6. Hamısı 6'dır. Rahat tapılan bir şifrə sualı. B bəndi. 71. Qanuna uyğunluq nədən ibarətdir? Baxırsan ki, burada bir rəng məsələsi var. Bir də bu ox deyək. Bu ox məsələsi var. Ox neynir? Buradaydı, düzdür? 1, 2 addım qabağa gəlir. Təzədən 1 addım geri gedir. Yəni burada çox fikir verin. 1, 2 addım qabağa gəlir. Burada olur. 1 addım geri gedir. Burada olur. Onda bu ox 1, 2 addım qabağa gəlib 1 addım geri getməyini çəkməliyəm. Burada olan ox 1 addım geri getsə burada çəkilməlidir. A bəndində orada deyil. Y bəndi orada deyil. Qalır D, B, C variantları. Bir də rəng məsələsi var. Bura qaradır, ağdır, bozdur. Ağdır, bozdur, qaradır. Bozdur, qaradır, indi ağ olmalıdır. C bəndindən çıxırsan, qalır B ilə D variantı. Bir də aşağıdakı ləsəklərin rəngləri məsələsi var. Baxırıq burada 2 ağ, 2 boz, 2 ağ. 2 boz, 2 ağ, 2 boz. Ağ, qara və yaxud da ki, ağ, boz kimi də deyə bilərsiniz bu misallar. İndi burada 2 dənə ağ var. Burada 2 dənə boz varsa növbəsi nə olmalıdır? Yenə 2 dənə ağ olmalıdır deyə cavabımız var. Hansı variant? D variantı. 3 dənə hissəyə baxdıq. Orta rənglərə, bir oxun istiqamətinə, bir də ən son aşağıdakı ləçəklərin rənginə. 72-ci sual. 72-ci sualda çox tələbənin səhv yazdığı bir suallardan idi. Qırmızı və sarı rəngli karandaşlar eyni rəngli karandaşların bir-birinin yanında sayıların 3-dən artıq olmaması şərtlə düzülürsə. Yəni dəfələrlə bunun izahını verdik ki, karandaş məsələsinin düşmə ehtimalı çoxdur ki, gəldi də düşdü. Bu karandaşların birlikdə sayı ən az neçə olmalıdır ki, mümkün düzülmə variantlarının sayı 2 rəqəmli yox, 3 rəqəmli deyirsən. Bəli, 3 rəqəmli bir ədədə bərabər olmuş olsun deyir. Deməli, baxıram nəyə? Mən bilirdim ki, ümumiyyətlə karandaş məsələlərini həll eləyəndə say baxımından əgər əlimdə bir dənə karandaş varsa, o 2 üstü 1 düzülüşdür. Maksimum qısa kəsəcəm, çünki karandaş məsələsinin izahını vermək fikrim yoxdur. Uzun uzadı bir izahı var onun. 2 karandaş olanda 2-nin üstü 2 düzülüş olurdu. 3 karandaş olanda 2-nin üstü 3 qədər düzülüş sayı olurdu. 4 karandaş olanda 2 üstü 4, 5 olanda 2 üstü 5, 6 olanda 2 üstü 6, 7 olanda 2 üstü 7, 8 olanda 2 üstü 8, 9 olanda 2 üstü 9, lazım olsa davamını gətirərəm, olmasa da bəs eləyir. Yəni bu düzülüş sayıdır. Yəni bir karandaş olanda 2 dənə düzülüş sayı var. 2 karandaş olanda 4, 3 karandaş olanda 8 dənə, 4 karandaş olanda 16, 32, 64, 128, 256, bir də 512. Bu düzülüşlərin sayıdır. Yəni neçə dənə düzülüş var? Neçə qələmi olanda, neçə karandaş olanda? İndi bizə deyir ki, problem yaradır daxı. Problem harda yaranır? Deyir ki, rəngli karandaşların, eyni rəngli karandaşların, bəzi tələbələrin gözdən qaçan isə bu olmuşdu. Eyni rəngli karandaşların deyəndə həm qırmızını nəzərdə tutur, həm də sarı nəzərdə tutur ki, onların heç hansı yanaşı işlənə bilməz. Neçədən artıq? 3-dən artıq. 3-dən artıq işlənə bilməzsə, deməli bir karandaş mənə problem yaratmır. 2 karandaş mənə problem yaratmır. 3 karandaş da problem yaratmır. Nə deməkdir bu? Şərtlər olaraq qısa desəm, yəni qırmızı düzüşü mənim üçün problem deyil. Qırmızı düzüşü də problem deyil. Sayılar 3-dən artıq olmasın deyir. Yəni 4 dənə qırmızı artıq şərtə ziddir. 4 dənə sarı artıq şərtə ziddir. 2 dənə, bax burada bir karandaş var. Burada nə problem olacaq? Heç nə. 2 qalır yerində. Sonra burada 2 karandaş var. Orada nə problem var? Heç nə. 4 dənə düzülüş qalır yerində.
3 karandaş vəziyyətində 8 düzülüş qalır yerinə. Çünki burada heç bir problem yaranmır. İndi problem yaranır. Hansında 4 karandaş verəndə nə olmaz? 4 dənə. Bax bu birinci qarışdırmayasınız deyə paralel də apara bilərdim, amma birinci qarışmasın deyə paralel aparmıram. Qırmızı karandaşları problemlərini çıxıram. Yəni 3 dənə qırmızı yanaşı olmaz şərtinə görə. Artıq mən bilirəm ki, 4 dənə karandaş olanda bu 4 dənə qırmızı yanaşı olmaz. Bircə dənə problem yarandı və mən də bilirəm ki, həmişə problem yarananda nə etməliyəm? 1 çıxmalıyam, sonra 3 çıxmalıyam, sonra 8 çıxmalıyam qaydası var. Söhbət birinci dəfədən gedirsə, bax bunu həmişə yadda saxlaya bilirsən. Problem yanında 1 çıxıb, 3 çıxıb, 8 çıxmaq qaydası var. Buradan olur neçə? Buradan olur 15. Amma mənim yadımdan çıxır 1 3 8 çıxmaq və yaxud da ki, niyə 1 3 8 çıxıram onu dərk eləmirəm, xoşuma gəlmir deyirsənsə, Fibonacci ardıcıllığı var. Problem neçənci yerdə yaranırsa, həmin sayədə Fibonacci-dən istifadə edəcəksən. Problem neçənci yerdə yarandı? 4-cü. Deməli sən dörtlü Fibonacci-dən istifadə edəcəksən. Dörtlü Fibonacci nədir? İlk 4 rəqəmin cəmi növbətçisini verir. 2, 4, 6, 8 də bu. 14 üstünə də 15 dən deyir 29. 32-dən 3 çıxsaydı neçə eləyəcəkdi ki? 29 eləyəcəkdi də. Növbətçisində 64-dən 8 çıxanda 56 eləyir. Amma mən ondan tapmaq istəmədim. Və yaxud da ki, siz ondan tapmaq istəmədiniz. Ondan necə edirsən? 4-ünü toplayırsan da. 4, 8, 12, 15, 27, 29-dur, 56. 64-dən 8 çıxsa neçə eləyir? 56 eləyir də. Bundan sonra bir qayda yoxdur deyə davamını Fibonacci ilə gətirmiş olursan. Sonra bu 4-ün cəmi 8, 15, 17, 23, 52, 56 da bu 108 eləyir. Burada 108. Növbətçisini tapmaq istəyirəmsə 15, 29, 56-ın cəmi eləyirdi. 102, yox 102 yox. 15, 29 elədi 30, 44, 100, 208. Burada yazıram 208. Deməli 3 rəqəmli də deyək 208-dən də o birisindən o qədər çox çıxmaz. Ona görə saxlayıram burada. 9 lazım olsa gedirəm, amma bu ehtimal ki lazım olmayacaq. Bu qırmızı karandaşların yanaşı 3-dən olmaması şərtlə yaranan problemlərin çıxması idi. Artıq bu qiymətlər yoxdur. Çünki bunlar təzə qiymətlər idi, tam pakovka qiymətləri idi. Artıq problemlər çıxandan sonra buradakı qiymətlər var əlimdə. İndi onu, yəni sarı karandaşda yaranan problemləri çıxmalıyam. Burada 2 dənə idisə, daha doğrusu bir karandaşda problem yaranmırsa, bu olduğu kimi yerində qalır. 4 karandaşda, daha doğrusu 2 karandaşda problem yaranmır, 4 düzülüş yerində qalır. 3 karandaşda da problem yaranmırdı, yəni sarı olar. Düzülüş olaraq problem deyil. Ona görə 8 də yerində qalır. Problem yarandığı ilk anda nə çıxırdıq? 1 çıxırdıq. Yenə də 15-dən 1 çıxırsa neçə qalır? 15-dən 1 çıxanda 14 qalmış olur. Yəni 1 çıxmaq qaydası yenə. 3 çıxmaq qaydası burada da var. O 29-dan 3 çıxırsan, eləyir neçə? 26. Amma mənim bəlkə ikincisində 3 çıxmaq qaydası düzgün gəlmir. Düzgün gəlmir, yoxla. Həmin hissələrdə problem yaradanlar hansılardır? Söhbət neçə karandaşdan gedir? 5 karandaşdan gedir. 5 karandaşda problem yaradan 3 dənə şey var. Bir sarı düzülüşüdür. Bir qırmızı sarı düzülüşüdür. Bir də sarı qırmızı düzülüşüdür. Bundan başqa problem yaradan düzülüş varsa deməndə yazın. Yoxdur axı. Sonra növbətində 8 çıxmadı. Niyə? Çünki 8 dənə qırmızıda problem varsa 8 dənə də elə nədə var? Sarıda problem var. Çünki ikisi də eyni rəngdən söhbət gedir axı. Ona görə burada qalır neçə? 48. Amma mənim bəlkə 8 deyil, bəlkə başqa formadadır. Yenə də deyirəm, bunu da deyirəm, artıq bundan sonrası biraz vaxt aparan deyə onu yazıb yazmayacağam. Burada 8 olduğunu, 1 çıxdığını, 3 çıxdığını, 8 çıxdığını onu təsdiqləmək üçün yazıram hansılar problem yaradır. 6 dənə karandaşda sarı. 6 dənə sarı problem yaradır. Qırmızı sarı problem yaradır. Sonra sarı əvvəldə 5 dənə, sonra qırmızı problem yaradır. Sonra 4 dənə hissəyə keçsən, buna da problem yaradır axı. Qırmızı və ki qırmızı 4 dənə sarı problem yaradırdı. Daha sonra qırmızı, sarı, qırmızı bu problem yaradırdı. Daha sonra sarı, qırmızı, sarı yaradırdı problem. Sarı, qırmızı, sarı. Bu problem yaradırdı. Başqa nəsə qaldı mı? 1, 2, 3, 4, 5, 6, 7, 8. Gördün 8 dənə problem yarandı. Problemlərin hamısı buradadır. Amma bunu bir dəfədə yazmayasan deyə qayda var da, qayda. Yəni bunu görəsən deyə 3-ü də yazdım, 8-i də yazdım da artıq digərində 20 çıxıb yazmayacağam onu. Burada növbəsində deməli 128-dən 108-ə nə qədər azalmışdı? 20 deməli burada da 20 azalmalıdır. Burada olacaq neçə? 90, yox 88. Bunu da başqa bir qaydanı tapa bilərsən. Bax 14-dən 26-cı gəlirsən, 2-yə vurub 2 çıxırsan. 26-dan 48-ə gəlirsən, 2-yə vurub 4 çıxırsan.
Növbəsində necə gedərsən? Düzdür, burada biraz çaşqınlıq yaranır ki, 2-yə vurub 4 çıxım, yoxsa 2-yə vurub 6 çıxım. Amma orada daha doğrusu 2-yə vurub 8 çıxım, yoxsa 6 çıxım, 2, 4, 6 da gələ bilər. 2, 4, 2-yə vurma ilə 8 də ola bilər də ardıcılıqda bir qayda kimi. Amma onda yenə də hansı olur olsun imtahanda sənin cavab lazım deyil. 88-i almaq üçün daha doğrusu 108-dən həmin hissədən 2-yə vurub bu hissədə 2-yə vurub 48-dən daha doğrusu 2-yə vurub 4 çıxanda eləyir 90. 2. Düzdür? 48 2-yə vurun 96, 4 çıxanda 92 eləyir. Yenə 2 rəqəmlədədir. Sənin cavabın deməli 7 karandaş deyil. Və yaxud da ki 2-yə vurub 8 çıxsan, yenə də 88 eləyir. Yəni sənin cavabın 2 rəqəmlədədir, çatmır. Amma belə deyək, bu 2-yə vurub 8 çıxmaq qaydası. Deməli, cavabın olacaq neçə dənə karandaş? 8 dənə karandaş. Çünki bu 208 dənə hissədə artıq nədir? Neçəsindən çıxırsansa çıx, 256-dan 208 azatdan hissəsi çıxıbdır. 48 dənə çıxıb. 48-dən oradan çıxsan, yenə 3 rəqəmli ədəddə qalmış olur deyə cavabın olur. Hansı variant? 72-də A variantı 2 dənə şərt olduğunu unutmamaq lazımdır. 73-cü sual belə yeni tip sual oxşur, amma yeni tip deyil də, sadəcə qatlamadır. Bu şəkli bunun üstünə qatlayırsan, bu şəkli bunun üstünə qatlayırsan, bu şəkli bunun üstünə qatlayırsan, bu şəkildə bura qatlamış olursan. Müəllim necə qatlayaq? Həngamədir, həngamə falan deyil. 2 dənə fiqura baxıb bunu rahat-rahat taparsan cavabı. 2 dənə bəs eləyir ki, tapasan. İndi görün bəs eləyirmi? Bəs eləmirsə üçüncü var, amma böyük ehtimal ki, ikisi bəs eləyir. Mən bunu tapanda 2 dənə fiqura baxıb tapmışdım. Birincisi nədir? Ən axırıncı şəklin var da gözün qabağında. Birinci elə oradan başladı. Niyə uzağa gedirsən ki? Bu şəkli yana çevirəndə nə baş verəcək? Bu düz formada dayanacaq da. Yəni bu şəkli, bu içəridəki paxladır, nədir ona yarımçıq dairəni, qövsü. Burada çevirəndə olduğu kimi qalacaq. Olduğu kimi istiqamətdə isə bir A bəndini çıxırsan, ortaq səhv verir, bir də C bəndini səhv verir. B, D, Y isə doğru verdi. Bəs növbəti sənin köməyə çatacaq fiqur hansı olar? Təbii ki, onu görməyin biraz çətin olar. Sadəcə nə ilə işləməsən? Mən hansı fiquru daha rahat çevirə bilərəm? O daha rahat çevirə biləcəyin fiquru tapmalısan. Yoxsa təbii ki, deyərsən ki, mən bu qədər fiqurun içində nə bilim ki, həmin anda mənə rahat olan, daha doğrusu tapmağa kömək edəcəksə odur. Sənin rahat olan tapmalısan. Mənə rahat olan nə idi? Ox idi. Böyük ehtimal ki, sizə də rahat olan ox olardı. Ox çevrildikcə istiqaməti dəyişir. Oxu baxın, güzgü əksindən çevirirsən. Çevirəndə ox indi sola baxırsa, indi hara baxmalıdır? Sağa baxmalıdır da. Gəldi bura sağa tərəf durdu. Sırf mərkəzdədir, özdə fikir verin. Üçbucağın ulduzu mərkəzindədir. İndi sola baxan ox çevrilmə nəticəsində hara baxır? Sağa. Heç formasını falan da çəkmirəm. Sadəcə sola, sağa baxmağına görə deyirəm. Çünki 2 variantda sola baxır, 1 variantda sağa baxır. Sonra indi sağa baxan oxdur. Bir dəfə çevirsən bu ox hara baxacaq? Təzədən sola baxmış olacaq da. Sağa, sola, sağa, sola doğru gedir. İndi sonuncu şəkildə sola doğru baxırdı. Bir dəfə fırlatsam hara baxacaq bu ox? Sağa baxacaq da. Sağa baxan da bir dənə Y variantındadır. Burada da sola baxır təkrar, burada da sola baxır. Çıxdım beynə deyin, cavab qaldı nə? Y variantı. Artıq digər fiqurlarda baxıb tapa bilərsən. Buradan da yenə üçbucağı içini ulduzlarla tamamlayıb şəkillərin hansı hissədən davam etdiyini görə bilirsən. Yəni buradakı parça ulduzun ayaq hissəsindədirsə, elə həmin formada burada da həmin formada davam eləyə getmiş olur. Yəni gözünüzü qorxutmasaydınız bu sualda rahatına yaza bilərdiniz. 74-cü sual 2 formada həll üsulu var, 2 də rahatdır. Məsələn, bu 13 ilə birbaşa suala getdik. 5 ilə 31-in cəmi 19-17-in cəminə bərabərdir. Və ya elə fərqinə bax. Bu ikisinin fərqi 14-dür, bu ikisinin fərqi 14-dür. Bu ikisinin fərqi 8-dir, bu ikisinin fərqi 8-dir. Bu ikisinin fərqi 2-dirsə, fərqi 2 olan lazımdır. O da hansıdır? Ya 2 olardı çöldə, ya da 6 ki 6 var. Burada yazıram 6-sını 6 çıx 4 eləyir 2. Və yaxud da ki, belə deyə bilərəm. 13 ilə 4-ün cəmi 17, 11 ilə 6-nın cəmi 17. Aşağı yuxarı ilə eyni üsuldur. 74-də də cavabımız oldu. Y variantı. Gəldik 75-ci suala. Yenə bəxtiniz gətirib 2 dənə kubun ən rahat sualı düşmüşdü. Burada da səhv yazan tələblər mənə çatmır. Qardaş başva dönün. Sən keçibsən bu kubun sağ tərəfi, sol tərəfi, yuxarısı, aşağısı, bir mövqe öyrənibsən, münasibət öyrənibsən. Mövqe və münasibətə görə anda variantları çıxıb cavabı götürə bilərsən. Məsələn, mən bilirəm ki, yığılmış kubda qarşı üzər eynanda görsənə bilməz. Düzdür? Yəni N, I, C nədir? Bir-birindən qonşuzdur, qarşız deyil. Amma bir dənə 5-ci suala bax, 5-ci şəklə bax. Neyinib? C ilə N-i qarşız mövqeyində verir. Xeyri ola. 5-i çıxdın. Ola bilər istəyir. Düzdür? 5-i çıxdım. 5-i çıxdım. Qaldı A, D, C variantları. İndi A bəndinə gəlib baxıram. A bənd nədir? Birinci şəklə baxıram. N-in üstündə I. Şəkildə nə deyir? Deyir ki, N-in üstündə I olanda sağında C var.
Gəlin baxın görün buradan durub baxsan da E'nin üstündə bax buradan durub baxmalısan ki, bu sol tərəfdən E'nin üstündə i'ni görəsən. Bəziləri başa düşməsə deyək ki, mən burada N-lə i yan-yana dax nətər üstündə görürlər. Mövqe olaraq keçsən bu sol tərəfə, buradan durub baxırsan. Buradan durub baxanda artıq E'nin üstündə i'ni görə bilirsən. Ona görə deyib kuba 4 tərəfdən baxmağı bacarmaq lazımdır. Sol tərəfdən durub baxanda E'nin üstündə i'ni görürəm. Sağ tərəf buradır. Sağ tərəfdə h var axı. C onun hansı tərəfindədir? Sol tərəfində deyirsən. Birində təpəsinə bir dənə daş salırsan, A bəndi gedir. Qalır 3-4 yoxsa 2-3. Yenə 4-ə gəlin baxın. Yenə də 4-ün üstündə E'nin üstündə i'ni gördüm. Heç ikinci şəkildə baxmadım ha, görürsüz? Ancaq birinci şəkildə həll elədik bunu. E'nin üstündə i olanda sağında nə olmalıdır? Sağında C olmalıdır. Verməyib də lənətə gəlsin. Verməyib. 4-ə çıxırsan, cavabın qarşına C variantı. 2-3. Hansı hissədən sən yoxla, hər şey qaydasındadır. Münasibət yerindədir. Mövqeyi yerindədir. E'nin üstündə i istəmir. Bax, E'ni fırlatdım bir dəfə bu oldu. i'ni fırlatdım bir dəfə gəldi bura oldu. İndi bax buradan. E'nin üstündə i sağında da C var da. Buradan durub baxanda E'nin üstündə i sağında da C olmuş olur. Digərini yoxlamıram çünki vaxt itkisidir. 76. Boş xanalar. Sudoku sualı. Yəqin ki yazmaq olar deyə düşünürəm. Cədvəl oyunlarına bağlı bir probleminiz yoxdursa. Hardan başlayaq? Başlayaq 3-dən. Çünki bax bu xana burada 3 yazıbsa, mən bilirəm ki, bu xanaya 3 yazıla bilməz. Sudokun qaydası nədir? Sətr sütun üzrə təkrarlanma olmasın. Orada 3 yazmadın, sütunda da 3 var deyə sütun üzrə də burada 3 yaza bilməzsən. Bu xananın içinə əvvəl axır 3 yazmalıyam axı mən. Onda 100% bilirsən ki, 3 bu hissəyə yazılmalıdır. Yazdıq 3-ü. Daha sonra 2 qiyməti. 2 bura yazılmaz. Bura yazılmaz, bura yazılmaz. Niyə? Çünki sətirdə artıq 2-dən istifadə edib. Sətr üzrə hər rəqəmdən bir dəfə istifadə olmalıdır. Onda 2-ni də yapışdırırsan bu hissəyə. Getdi. Bu sütuna baxdım ki, qiymətlər çoxalıb. 3, 2, 3, 4 var, 1-dən 5 yoxdur da bu sütunda. Sütunda da bütün rəqəmlərdən bir dəfə istifadə olmalıdır. Bura niyə 1 yazım ki? Axı sətrində 1-dən istifadə olunub. Ona görə 1-i bura yazırsan, 5-i də bu hissəyə yazmış olursan. Xananın içərisində 1, 2, 3, 4, 5 qalıb yaza bilirik deyə hələ ki saxlayıram. Daha sonra bu sütuna baxsam, sətrə daha doğrusu 1, 2, 3 var, 4-dən 5 yoxdur. Orada da müəyyənləşdirə bilmirəm. Buradan da uzaq qaçaq. 3-lərin sayı biraz çoxdur deyə baxaq görə 3-ü başqa yerdə hara yaza bilərəm. Məsələn, bu sətrin 3-ünü hara yaza bilərik? Bu sətrin 3-ünü bura yaza bilmərik. Bura yaza bilmərik, amma digər 2 yerə yaza bilirik deyə bunu da saxlayıram hələ ki. Sonra bu sətrə baxsam, bu sətirdə bu xananın içərisində əvvəl axır 2-dən istifadə olmalıdır, düzdür? Amma sətrində 2-dən istifadə olunub. Bura 2 yaza bilməzsən, bura 2 yaza bilməzsən. Yaza bilməzsənsə 2 hara yazılmalıdır? 2-ni gətirib bura yazmalısın. Son sətirdə 1, 2, 5 istifadə olundu. Nə qaldı? 3 ilə 4 qaldı. 3-ü niyə bura yazdım ki? Yuxarısına yazmışam axı. Ona görə 3-ü bura yazıram, 4-ü bura yazıram. Bu xananın içərisində 2, 3, 4, 5 var, 1 yoxdur. 1 yazıram bura, 1 də getdi. Daha sonra bu sütunda 1, 2, 3 var, 4-dən 5 yoxdur. 4-ü bura yazsam təkrarlanacaq sətirdəkindən. Ona görə 4-ü bura yazırsan, 5-i də bu hissəyə yazmış olursan. Bu da getdi. Daha sonra hansı hissəyə baxaq? 4, 5-lər qalıb. 1, 2, 3, yəni 4, 5 qalıb. 2, 3, 1-i hara yaza bilərəm? 2-ni yox, 3 getdi. 1 qiyməti bura olmaz. 1 qiyməti bura olar, burada olar. 2 qiyməti bura olmaz. 4, 5 qiyməti bu da olmaz. Buradan da çıxmadı bir şey. 3 qiymətinə baxsam bu sətirdə 3 bura yazılmaz. Hə, buradan axırıcı bir şey çıxdı. Stoku elə ki, ancaq yoxlamaqla da, yəni anidən görə bilmirsən, sətr sütunuzu yoxlamalısan. Burada da 3 olmaz, orada da 3 olmaz. Çünki hər birinin sütununda 3-dən istifadə olunub. Bütün xanalarda yerdə olduğuna görə 100% bilirsən ki, 3-ü bura yazmaq lazımdır. İndi həmin sətirdə 3, 4, 5 var, 1-dən 2 yoxdur. Mən 2-ni bura yazsam, aşağıdakı 2 ilə toqquşacaq. Olmaz. Onu da bura 2-ni yazırsan, burada 1 yazmış olursan. Sonuncu sütunda 1, 2, 3 var, 4-dən 5 yoxdur. Mən 4-ü bura yaza bilmərəm, axı onda tək toqquşacaq birinci sütundakından, sətirdəkindən. 4-ü bura yazıram, 5-i də bu hissəyə yazmış oluram. Bu da getdi. Birinci sətirdə 3, 4, 5 var, 1-lə 2 yoxdur. 2-ni bura niyə yazdım ki, təkrarlanacaq? Onda 1-i bura yazıram, 2-ni bura yazıram. Bir də mənə B lazımdır, B-ni tapaq, bitirsin. 1, 2, 3, 4 var, 5 yoxdur, B də oldu 5. A 5, B 5. Gəlib 10 yazırsınız, amma səhv edirsiniz. Çünki A plus B plus 1. Bir dənə də çarşıdırıcı sizə vermiş ki, sən qaçıb 10'u yazasan, imtahan stresindən, o da olsun səhv. Yəni, belə adi xırda şeylərdə gözdən qaçırmaq olmaz. Burada 4 qalmışdı sətirdə, burada da 5 qalmışdı sətirdə. Bitdi. 77. Rahat sual idi anagram mövzusundan. Barometr, ampermetr, kompas, spidometr
testlərdə yəni ki, bunu işləməyən tələbə qalmayıb. Cavabımız olur A bəndi sentner. Barometr, ampermetr, kompas, spidometr nələrdir? Cihazlardır. Sentner isə ölçü vahididir, çəki vahididir. Qanuna uyğunluğu müəyyən edin və sual əvəzinə uyğun variantı seçin. Burada da ağ-qara məsələsidir. 2-2 baxa bilərsiniz. Baxın, 2 dənə qara elədi ağ. Və yaxud da ki, 2 dənə ağ elədi qara. Ağla ağ qaranı verir, qara ilə qara ağı vermiş olur. O məntiqlə geçsək, burada 2 dənə ağ, 2 dənə ağ aşağısında, 2 dənə ağ, 2 dənə ağ aşağısında 4 dənə ağ var. Demək, orta dərəcə bütövdə qara olmalıdır. B bəndi buranı ağ verib deyə çıxıram. C bəndi buranı ağ verib deyə çıxıram. Cavab var ya A, ya D, ya da E variantı. Sonra əvvəl siyah baxsam, burada 2 dənə qara var, burada 2 dənə ağ var. İndi demək 2 baxmaq məcburiyyətində deyilsən. Sadəcə indi ikisi də eyni rənglərdə deyil, 2 baxıram. 2 ağ, 2 qara mənə nə verməlidir? Ağı verməlidir. D bəndi qaranı verib deyə çıxıram. Hardan bilirəm ağı verməlidir? Yuxarıdan. 2 dənə qara, 2 dənə ağ mənə ağı verir. Buradan da yoxlaya bilərsən. 2 dənə ağ, 2 dənə qara mənə nə verirdi? Ağı verirdi. Sonra 2 dənə qara nə verirdi? Ağı verirdi da. 2 dənə qara da ağı verdiyinə görə bura səhvdir. Cavabımız qar nə? E variantı. Yəni ağ qaradır. Qaranın üstünə qara gələndə ağı verir. Ağın üstünə ağı gələndə qara verir. Qaranın üstünə ağı gələndə yenə ağı verir. O məntiqlə həll etsəz yenə cavab tapmış olursunuz. 79. Aşağı operatorlar mövzusuna aid bir dənə sadə sual. Sol tərəf 3-dür, operatorun sağ tərəf D-dir. Mən də sol tərəfi sola, sağ tərəfi sağa bərabər götürürəm. Olur nə? A-nın yerinə 3, B-nin yerinə D. A-nın yerinə 3, B-nin yerinə D. Olur misalımız belə. 3 çıxılsın D, vurulsun. 9 üzərinə gəl, 3D üzərinə gəl. 3-ün kvadratı yenə 9. Yox, bu B-nin qiyməti D idi, üzrsən. Deyirəm, belə şey olmaz. Deməli, 9 üzərinə gəlsin 3D, üzərinə gəlsin D kvadratı. Bu ifadənin qiyməti 19-a bərabərsə, qiymətlər yerinə qoyulan sonra alınan ifadənin qiyməti nəyə bərabərdir? 19-a. Burada durub kvadrat təmini həll eləməyə çalışmayın, ümid edirəm ki, eləməyibsiz. Burada hansı qiyməti versən, 19 cavab alarsan, bu hissənin 1 almağını düşünəcəksən. Çünki 2-yi nəyəsə vuranda, 3-ü nəyəsə vuranda 19 sadə qiymət daxil. Oradan məntiq yürüdürsən. Oradan rahatlıqla tapırsan. Rahatlıqla tapmasan, variantları yoxlayacaqsan. Amma biraz ağıl hərəkət eləmək lazımdır. Həm mənfi qiymətə getməsin deyə. Həmçinin mənfi qiymətdən əlavə ikisi də rahat üsuldur. Mənfi qiymətdə, o birisi də. Bura 1 olmalı ki, biri 19-a vuranda 19 elər. Başqa heç bir qiymətdə hasil alınmır 19. 2 olur D-nin qiyməti. 2, 3-dən 2 çıxanda neçə eləyir? D-nin qiyməti 2 onda 1 eləyir. 1 vurulsun nə? Bura 2, burada hədə 2. Bura 2, burada 2 verəndə nə olur? 9 üzərinə gəl. 6 üzərinə gəl 4. 9, 6, 15. Bu da 19 eləmiş olur mu? Olur. Biri də 19-a vuranda neçə 19. Deməli, D 2 olsa bu ifadənin qiyməti 19-a bərabər olmuş olar. 80 şəkil tamamlamaqla bağlı bir sual idi. Özdə dəhşətli çətin sual deyil. Nöqtələrlə hərəkət edirdik. Variantların fərqliliklərinə hərəkət edirdik. Variant çıxmaqla işləyirdik. Məsələn, mən görürəm ki, A-da, C-də, Y-də, D-də var, amma B-də bu xətt yoxdur. Nöqtənin yanına baxıram ki, nöqtənin yanında həqiqətən belə bir hissə var. Həmin isə tamamlamalı olduğum hissədə veribmi? Yox. Bax, bu hissədə yoxdur, bomboşdur. Bomboşda bütöv şəkildə mən verməliyəm, amma B bir tərəfini verməyib. B bəndi yanlışdır. Daha sonra yuxarı hissədəki xəttə baxın. A bəndi bura boşdur. Baxıram, əsas şəklimizdə o xəttimiz var. Tamamlamalı olduğum hissədə o xətti verməyib. Mən çəkəcəm variantda. Amma bəndi boş saxlayıb. A bəndi ona görə səhvdir. Daha sonra D bəndinin bu sol tərəfinə fikir verin. Bu xətt düz xəttimiz var əsas şəklimizdə. Tamamlamalı olduğumuz hissədə verməyib həmin şəkli. Yəni mənim öhdəmə buraxıb. Mənim öhdəmə buraxıbsa D bəndində də boş saxlayıb deyə çıxırsan. Cavab var ya C ya da Y variantı. C-nin yeni fərq edən ibarətdir bu xəttin olmasından. Ki verin, nöqtədən sağa 1, 2 dənə xətt. Nöqtədən sağa 1, 2 dənə xətt əsas şəklimizdə var. Görürsünüz, həmişə birinci əsası yoxlayıram, sonra keçirəm. Tamamlamalı olduğumuz hissədə 1, 2 dənə xəttə ehtiyacım var. İkisi bütöv şəkildə mən çəkməliyəm. Bütöv şəkildə mən çəkəcəmsə, niyə buranı boş saxlayayım ki, deyib C-ni çıxıram. Cavabım qalır Y variantı. 81. Yenə sadə bir şəkil sualı. Bu yarımçıq xəttdir, sonra bütöv bir xəttdir. Sonra bir bütöv, bir yarımçıq verib, sonra 2 bütöv xətt verir. Yəni 1, 3 bu formada da baxa bilərsən, həmçinin ona da bir məna geyindirə bilərsən, don geyindirə bilərsən, nə fərqi var ki, növbəti nə olacaq? Artıq bir dənə bütöv əlavə olunmuşsa, növbəsinə yenə bir dənə bütöv əlavə olacaq, 2 dənə bütöv, bir dənə də yarımçıq. Hansı variant? D variantı. Yuxarı qalxma, dönmə də olmadığına görə bu hissələrdə birincidə, üçüncüdə, indi beşincidə. Ona görə də C bəndən uzaq durursan, D bəndini götürmüş olursan. A, B, Y isə bütöv xəttləri idi. O bütöv xəttlər bundan sonrakını soruşanda
soruşan hissədə tapa bilərdi. 82-ci sual. 82-ci sualda əməllər mövzusuna aid bir sualdır. Əməllərdən ikinci sual idi bu, əməllərdən. Yəni Hobbes Webster öyrənirsiniz. O qədər asan deyil. O qədər asan deyil, çünki görmək lazımdır həmin məqamda. Yəni, asan sual kimi qəbul eləmirəm mən bu sualı. Amma qeyri-mümkün deyil də tapılması. Mümkün olardı biraz vaxt ayırıb düşünə bilsəydiniz. Burada məsələ nə idi? 61-i görməliydin. 61-in üstünə 3-ün kvadratı 9 gəlir 70. 3 bucaqda bax buradan 30 hissəsini, 30-dan 79 əlaqəsini qurmaq, yəni o qədər rahat deyil. Yəni dediyim kimi 30-un üstündən 7-nin kvadratını gəlsin. Yəni 3 bucaq şərəsi harda varsa, son 2 rəqəmi saxlayır. Birinci rəqəmi kvadrata yüksədib toplayır. 3-ün kvadratı 9, topladın 61-dən 70 elədi. 7-nin kvadratı 49, 30 gəldin 79 eləmiş oldu. Bu birisində isə 10-a oxşar bir aşağı yuxarı bir həll olur. Bu da isə əksinədir. İkinci yerdə duran rəqəmi kvadrata yüksəldib. Birincini çıxmaq lazımdır. 8-in kvadratı 64-dür. 3 çıxanda 61. 5-in kvadratı 25-dir. 7 çıxanda isə 18 eləmiş olur. İndi burada da yoxlaya bilərsiniz. Eyni qiymət cavab alacaq. Biz cavabımızı tapaq. 32 yerində qalır. Çünki birinci üç bucağı tətbiq eləməliyəm axı. 32 yerində qalır. Bunu kvadrata yüksəlsən. 6-nın kvadratı 36. 32 ilə toplayırsan eləyir 68. Düzdürmü? 68. Yanında bir dənə kvadrat. Burada onu göstərir ki, birinci üç bucağı həll eləməlisən. Bunda əmin olun. Sonra 68-dən nə alacaqsan? Kvadrat yanında duranda nə edirdi? Kvadrat ikincisini kvadrata yüksəldib, kvadrat edeyim buydu. İkincisini kvadrata yüksəldib, birincisini çıxırdı. 8-in kvadratı 64-dür. 6-da çıxırsan edir 58. Cavabımız olur C variantı. Belə bir əməl sualı. 83-cü sual. Orta bal istəyir məndən. Tələbələrin orta balını tapın. Orta bal tapmaq üçün buradakı bütün çəki yox, balları toplayıb. Niyə çəki deyirəm? Çünki təkrar sualdır. Həmin sualda çəkilərlə bağlı. İdmançılar vermişdi. İdmançıların çəkilərini vermişdi. Bilməm, deyəsən elə rəqəmlər də eyni ilə saxlanıb. Sadəcə burada tələbə bal yazıb, orada idmançı çəki yazmışdı. Burada kəsr xətti çəkək və yazaq. 65-də 4 dənə idman var. Say olaraq 4 dənə idmançı var. 65 balda. Yəni idmançı deyirəm. 4 dənə tələbə 65 bal yığıb. 4-ü 65-ə vurursan eləyir 240, 260. Düz vurduq mu? 4 dəfə 60-ın 240, 24-dən bəli 260. Üzərinə gəl. 6 dənə 70 var. 420. Üzərinə gəl. 2 dənə 75 var. 150. Üzərinə gəl. 4 dənə 80 var. 320. Üzərinə gəl. Sonra 2 dəfə 90 var. 180. Üzərinə gəl. Bir dənə 85, bir dənə 95 var. Bir dənə 85, bir dənə 95 də elə 180 eləmiş. Burada yazıram 180. Bunu toplayıb nəyə böləcəksən? Sayda. Say gör nəyə bölürsən? 4, 6 da buradan 10, 12, 4 da buradan 16, 18, bu 1, 19, bu 1, 20. Toplayıb 20-yə bölürsən, bunların orta balını tapmış olursan. Toplayaq. 260, 420 elədi. 680, 680. 320 də buradan gəlsin, eləsin 1000. 680 1000, bəli. 180, 180 eləyir 360. 150 də buradan gəlir, eləyir 510. Elədi 1510 bölünsün 20-yə. 151-in içərisində 20, 7 dəfə. 7 dəfə 20 çıx 140. Elədi 11, 0 düşdü aşağı 5 dəfə çıx 100. Qaldı 10, 0 atdığıma görə bir dənə tam artıram, olur 75 tam. Onda 5. Bu sualı niyə yazmayasan axı? Orta bal nədir bilmirsən? 84-cü sual, bax dediyim şifrə sualından biri də buydu. Biraz yorurdu adamı. Çünki hərfləri birinlənmi, üçünlənmi, ikisinlənmi ifadə olunması tam da rahat-rahat görsənmirdi. Vaxt aparan sual tipindən biri də 84-dür. Təbii ki, hər misalın bir asan giriş hissəsi olur ki, bunun da asan hissəsini tapmaq lazım idi. Birinci qiymətlər hamısına baxsan, fərqli-fərqli qiymətləri yazıb ora, doldurub ora. Nə edəcəksən? Oxşar hissələrdən davam elə başlamağa çalışacaqsan. 2, mən deyirəm çox uzatmadan, 0,6 və 0,6 hissəsi. Baxın, başqa heç hansı sonluqda 0,6, yəni oxşar 2 dənə rəqəmin davamı gəldiyi yoxdur. 0,6, 0,6 hissəsi gəldiyinə görə mən indi o 0,6-ları ifadə edəcək sözləri tapmalıyam. Sözlərə baxanda sonu eyni qutaran sözlərdən baxın. Burada da ət. Amma mənə hamısı ət lazım deyil axı. Çünki 4 dənə sonda eyni rəqəm görmədim mən.
06 06-nı tapıram sadəcə. Ona görə alət və alət sözündən söhbət gedir. Digərində anət idi, o birisində afət idi. Əsas məsələ budur. Tapdın ki, 06-nı ifadə edəcək 4 dənə hərf alət və daha doğrusu alət sözü 0-dan 6-nı ifadə edir. Axı bilmirəm bunlar 2 kimi bölünüb. 2 bölünsə olmaz, məntiqsizdir. Niyə? Çünki ət deyə bölsəm, burada da ət var, burada da ət var. Deməli bu ət deyə bir bölgü deyil. Ət deyə bölgü deyilsə, 0-ı nəyə verəsən? Durub L-ya 0 verəs deyirsən ki, L-ya 0 versən orada ortadan parçalanma edirsən. Bəs ətə nə verəcəksən? Əti də ayırmaq istəmirik biz. Dedim bir daha, təkrarlayıram. Əti ayırsan, burada da ət var, burada da ət var. O çaşdırıcı məqamların ən birincisi idi ki, 4 dənə ət verir. Amma baxırsan ki, sonunda 4 dənə eyni rəqəm yoxdur. 4, 3, 5, 2, 6, 5, 3, 6 birincində 4 dənə eynisi yoxdur. Deməli, bu ət yox, lət hissəsidir. Bax, buradan ayırıram. Lət hissəsinin şifrəsi oldu 6. Lət hissəsi oldu 6. Yaxşı, A6-dırsa, bəs 0-a nə qalır? Təkcə A hərfi. Fikir verdiniz, bir dənəsi 1 rəqəm hərfə, bir dənəsi isə 3 hərfə aid olmuş oldu ki, heç bir problem yoxdur. Şərtdə onu zaten deyirdi. Bu da 0-6-dır, bu da 0-6-dır. Növbəti hissələrdən biri əddir, 5 olmalıdır. Biri də ki, ətdir, o da 8 olmalıdır. Baxaq görə indi onu necə tapmış oluruq. Lət hissəsini tapdıq, getdi. Daha sonra lət hissəsini mən bilirəm, axı 6-dır. Lətafət sözü lətlə başlayır. Bura oldu 6. 6 ilə başlayan bircə dənə şifrəm var. O da 675-dir. 675. Deməli, bu hissədə son bölgünü aparmasında tafət hissəsini mən necə bölüm? Afətdəyəmi bölüm? Taf ətdəyəmi bölüm? T afətdəyəmi bölüm? Yenə də son hissəyə baxırsan ki, bu 6 ilə bu 6 gedəndən sonra 1, 3, 5, 2, 5, 3, 4-də ya 3-lər oxşardı, ya da 5-lər oxşardı, düzdür? Deməli, oxşar olanlar da burada V-ni görürsən, V-ni görürsən, bir də əti görürsən. Bunu saxlayıram. Yəni 3 də ola bilər, 5 də ola bilər. Amma 6 ilə başlayan lətafət sözündə 5 ilə bitdiyinə görə avtomatik olaraq onu bilirsən ki, bu 675-dir. Yəni ət hissəsidir kodu. Yenə deyirəm, ət də var 2 dənə, V də var 2 dənə. Amma 6 ilə başlayan bir dənə kodun var axı. Ona görə 100% bilirsən ki, bunda maksimum fərqli rənglərlə ayırmağa çalışacağam. Taf hissəsinin şifrəsi olur 7, ət hissəsinin şifrəsi olur 5. Ət hissəsinin şifrəsi oldu 5. Ət 5-dirsə, burada yazsan ətə 5. 5 ilə bitən başqa şifrəm nə var idi? 675-i artıq tapmışam bir dənə. 675-i silirəm. Sonra taf 7 idi, düzdür? Fikir ver, tafla başlayan bir dənə sözümüz var. Daha doğrusu taf dedi, üzr sayın. Afdır. Çünki lət hissəsini tapmışam axı mən. Bunun öz rəngini qayıtam yerinə. Deyirəm axı nəsə. Af hissəsidir, af. Lət şeyindir, L-tı, o da lətindir. Ləti 6 tapmışdım bayaqlar. Deməli, af hissəsinin şifrəsi neçə oldu? Af hissəsinin şifrəsi 675 hissəsinə görə oldu af 7. Af 7-dirsə, afəman sözü var. Bax, orada afəman. Onda af hissəsinə yazırsan 7-ni. 7 ilə başlayan şifrə nədir? 724. O bölgül getməyib deyə yazmıram ora. Daha sonra hardan davam edə bilərik? Görürsünüz, biraz çox qarşı nə qədər söz veribdir. 675 hissəsi gedəndən sonra 7 ilə başlayan dedik 724-dür, bu şifrədə hazırdır artıq. Sonra 5 ilə bitən. Ət nə ilə bitirdi? 5 ilə. İndi əmanət sözü 245 şifrəsindən şifrələnibdir. Burada əman fikir versiniz 24 ilə bitibsə, deməli əm hissəsinə 2, an hissəsinə 4 verəcəksən. Əm hissəsinə 2, an hissəsinə də 4 verəcəksən. Bunu da bu formada tapdıq. 724, bir də neçə getdi? 245 getdi. Ədalət sözünü tapmamışıq biz hələ. Ətin şifrəsini tapmışıq da biz. Niyə yazmayıq ki bunu? Ətin şifrəsi 5-dir. Ətin şifrəsi 5-dir. Deməli, ət oldu 5, 506 gəldi bura. Ətaləti tapıramsa, ədaləti də tapa bilirəm. Çünki 0-6 ilə bitən bir dənə 8 qalırdı orada. Əd də oldu neçə? Əd də oldu 8. İndi məndən ədalət sözünü soruşurdu, tapdım. 806-dır. Lətafət sözünü soruşurdu, tapmışam 675-dir. Qalıb mavi ilə səmavi sözlərini tapmaq. Deməli, mavinin qarşısında mavi daha doğrusu 3 dəqiqə rəqəmini ifadə olunacaqsa, deməli, tək-tək 2 dənə hərf bir kodla olmalıdır, bir də ikili olmalıdır. Mən bilirdim ki, V-ni oradan ayırmışam. V şifrəsi var idi, V şifrəsi var idi. A-nın 0 olduğunu bilirsən. Bayaqlarını tapmışıq ədalət və ədalət sözlərində. A 0-dırsa, ortası 0 olan 903 var.
900'ü gətir, yapışdırsan bura. M 9 olur, V də 3 olur. V 3 oldu. M də 9'dur. İndi görə başqa yerdə 9 var. Bəli, var. 392 hissəsində. İndi görə o hara gəlib çıxacaq. Deməli, V 3 oldu. Sonu 3 ilə bitən hansı şifrən qalıb? 1, 2, 3. Bəs mavi sözün şifrəsi neçə oldu? 900. Gətirsən mavi sözünü tapıbsan deyə 900'ü də yazsam bura. Bir dənə qaldı səmavi sözünü tapmaq. Deməli, 3 ilə bitən 123 qaldı. Səmavi sözdə olur. Neçə? 123. Da indi onun bölgüsü lazımdır sənə? Yox, lazım deyil, amma bölmək istənsən da ma formasında böləcəksən. Deməli, ma 2 olur. Sə isə 1 olmuş olur. Sə hissəsi. Daha sonra ma neçə idi? 123 getdi. Ma 3 oldu deyə, daha doğrusu ma 2 oldu deyə 2 ilə bitən 392 var. Deməli 392. Əma 2 oldu daha doğrusu. S 1'dir, əma 2'dir. Əma 2'dir, m 0'dır, v isə neçə idi? 3 idi. Orada 9 daha doğrusu, m 9 idi. Burada da 392 şifrəsi getmiş olur. Bunu da tapmış olur. 481 qalır orada. Nəd sözünə qalır. S 1 idi, həqiqətən bura 1 yazırsan. Əd 8 idi, həqiqətən bura 8 yazırsan. N 4 idi, burada 4 yazırsan. Biraz sıxdır deyə qarışıq ola bilər, amma hər bir hərfin daha rahat şəkildə necə tapılar hamısını izah elədim ki, beyninizdə bir sual qalmasın. Bütün sözləri tapdıqsa bizə lazım olan rəqəmlərin cəmini istəyir. Rəqəmlərin cəmini 8, 6, 14, 20, 28, 33, 42, 45. Səhv hesabladım desən. 8, 6, 14, 20, 27, 32, 41, 44. Altda buradan gəldi 50. Cavabımız oldu A variantı 50. Belə. Biraz vaxt tapıran sual idi. Blok suallara gələndə isə sevinə bilərdiniz. Çünki təkrar suallar idi. Həm bu, həm də bu. Bunu yazmamaq, vaxt çatdırmamaq artıq sizin günahınızdır. Burada heç vaxt sizə haqq qazandırmağa çalışa bilmərəm. Niyə? Çünki bu bloklar yazılmalıydı. Bu blokların haqqını verməliydiniz. Yəni, sevinməliydiniz. Papağınızı göyə turlamalıydınız ki, 2 dənə təkrar mətn düşübdür. Həm 81-87, həm də 88-90 suallar. 85-87-yə baxaq. Tez sürətli şəkildə cədvəlimizi qurmağa çalışaq. Mən vaxtı dayandırıb cədvəli qururam. Sonradan davam edirik. Vaxtımız çox getməsin deyə. Deməli, qurmalı olduğumuz cədvəl buydu. Qurdum. İndi isə nə etdim? Azərbaycanla başlamışdım, ölkələrlə başlamışdım, ölkələri yazdım. Sonra da gördüm ki, il kateqoriyası var, çəki kateqoriyası var, bir də ad kateqoriyası var. A, B, C, D, F, G idmançıları. A, B, C, D, G, F, G-dən baxıram ki, 2, 4, 6, 8 dənə idmançı var burada. Özü də yazır zaten 8 idmançı. Amma 7 ölkə var. Nəsə gəlirsən? Deməli, bir ölkənin 2 idmançısı olacaq. Daha sonra 86, 89, 91, 96, 98, 2000. 6 dənə təvəllüd verib. Deməli, 2 dənə təvəllüd təkrarlanacaq. 8 dənə idmançı var axı. Çəkilərə baxsan 2, 4, 6 dənə çəki var. Deməli 2 dənə çəki təkrarlanacaq. Bunu da nəzərə alın. 65 kiloqram çəkisi olan idmançı A və B-dir. Bilmirəm axı A və B haranın idmançıdır. Ona görə yazıram sadəcə kənardan. A və B 65 kiloqramdılar. Tapandan sonra yerlərinə yazarıq. Ən gənc idmançı 2000-ci ildə doğulandı. İtaliyanı təmsil edən D. İtaliyanı təmsil edən D. Ən gənc idmançı 2000. Və ondan 9 yaş böyük. 9 yaş böyük 2009 deyil ha. 9 yaş böyük 1991'dir. Hansı haranın təmsilçisi? Almaniya təmsilçisi. Almaniya 1991. 75 kiloqram Alman təmsilçisi Y. Cümləni təzə oxuyuram. Ən gənc idmançı İtaliyanı təmsil edən D və ondan 9 yaş böyük olan Almaniya təmsilçisi Y 75 kiloqram çəkiyə malikdirlər. 75 budur, 75 budur. Çəki təkrarlanacaqdır ikisi. Biri təkrarlandı artıq. Daha sonra Azərbaycan təmsilçisi A, təşəkkürlər, verdi A. 1991-də and olub. Amma mənim bu toqquşdu illər. Toqquşunda illərin ikisi təkrarlanacaq zaten. Bu da getdi. Rusiya təmsilçiləri F və G. Sağ olsun verir. Rusiya təmsilçiləri F ilə G-dir. Doğulduqları ili göstərən ədədlər eyni rəqəmlərdən təşkil olunub. Gəlsən illərə baxırsan ki, eyni rəqəmlərdən təşkil olan nədir? 1989 ilə 1998 nədir burada? 2000-ə uyğun başqa qiymət yox. 86-a uyğun başqa qiymət yox. 91-ə uyğun başqa qiymətlər yox. Deməli, biri 1989-da, biri 1998-də. Çünki doğulduqları ili göstərən ədəd eyni rəqəmlərdən təşkil olunub. Amma bilmirsən ki, hansı 1989-dadır, hansı 1998-dədir. Bunda nəzərinizdə olmuş olsun. Daha sonra 70 kiloqram çəkiyə malik Fransa təmsilçisi C
Fransa təmsilçisi C 70 kiloqrama malikdir. 1989-cu ildən olub. İldə verir, yaxşı eləyir. Sağ olsun. 1989 bunda yazdıq. Ən ağır çəkili idmançı Türkiyə təmsilçisi H-dır. Türkiyə təmsilçisi H-dır. Ən ağır çəkili deyə 90-da güpulladırıq bura. Bitdi məlumatlar. Ad hissəsinə baxsan ki, bütün hərflərdən danışıb, bir dənə B-dən danışmıyor. Ona görə B-ni də yazırsan bu hissəyə. A-B-ni yazandan sonra bilirsən ki, onun çəkisini lap əvvəldə vermişdi. Çünki A-B-nin çəkisi 65 deyirdi. Yatırsan buraya 65'i, burada 65'i yazmış olsan. Çəkilərdən 65 gedib, 70 gedib, 75 gedib, 90 gedib. Nə qalıbdı? 80-ə 85. Nə bilim hansındır? Burada yazıram 80, burada yazıram 85. Yəni bu rus təmsilçilərinin nə çəkisini, nə hansı ildə dolduğunu dəqiq bilmirəm amma bunu nəzərinizdə saxlayın. Qaldı 2 dənə il. 2 dənə ili də yenə təxmin formasına yazılsan. 1991 gedib, 2 dəfə təkrarım özdə. 2000 də gedib, 1998 də gedib, 1989 da gedib. 1986 ilə 1996 qalıb. 1986 dairə alıram, 1996 dairə alıram. Bir də rus təmsilçilərini belə yaşıl dairə alaq ki, bax bu yaşılan olanlar ehtimaldır. Cədvəlin doldu, ged 3 dənə sualını həll elə, 3 balın gəlsin. Aşağıdakılardan hansı mütləq doğrudur? Gürcüstan təmsilçisi Rusiya təmsilçisindən ağırdır. Gürcüstan 65'dir, Rusiya 80-85'dir. Bilmirsən, amma 100% azdır da. 1996-cı il təvəllüdlü idmançı C-dən ağır çəkildi. 1996-cı il təvəllüdlü 90 kiloqramdırmı, yoxsa 65 kiloqramdırmı? Bilmədiyinə görə bu ola da bilər, olmaya da bilər. Çünki C 70'dir. 90 olsa ağır deyil. 65 olsa ağırdır. Amma mənə mütləq lazımdır axı. C bəndə yazır ki, Fransa təmsilçisi Alman təmsilçisindən yaşca böyükdür. Fransa 1989'dur, Almanya 1991'dir. Düz deyir. Fransa Almanyadan böyükdür. Cavabımız oldu C variantı. B H-dan 10 yaş böyükdür. B H-dan. B ilə H-ın doğumlarının neçənci il olduğunu bilmədiyinə görə B H-dan 10 yaş böyük ola bilər. Əksinə H B-dən 10 yaş böyük ola bilər. Çünki 1986-dan 1996 yerlərini dəyişə bilər. F-in çəkisi G-dən azdır. F-in çəkisini bilmədiyinə görə nədir G-in çəkisini bilə bilməsən 80 hansıdır, 85 hansıdır. 86-cı sual. Aşağıdakılardan hansıları müəyyən etmək mümkündür? B-nin təmsil etdiyi ölkəni. B-nin çəkisini müəyyənləşdirə bilmirsə ilini. Bəzən tələb elə bilir ki, elə çəkisini müəyyənləşdirmək olur. Haranı təmsil etdiyini müəyyənləşdirmək olur. Olur axı. Gürcüstanı təmsil edir, onu bilirəm. Biri götürəcəksən. H-ın yaşını. H 1996 yoxsa 1986-da doğulduğunu bilmədiyinə görə təyin edə bilmirsən. G-nin çəkisi F-lə G-də rus təmsilçiləri bilmək olmurdu. Yalnız bir, burada olacağımız Y bəndi. Hansı idmançıları yaşıtdırlar? Azərbaycanla Almaniya iştirakçıları A və Y ola bilər. Cavabımız olsun 87-də A variantı. Bu qədər. Tərəzilər sualında işlənmiş bir sualdır, qəbul sualdır. Yəni də eyni qiymətlər, sadəcə sualları dəyişmişdi. Bir zəhmət dəyişsin də. 1, 1, 1. Niyə? Çünki ən çox siyah həmişə bir qiymətlərini verib başlayırıq. Burada 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12 dənə var deyə 12 kiloqram buradır. 10 kiloqram yazaq 1, 1, 1. 2 də bura olur. Çünki daha böyük qiymətə gedib çıxmasın deyə 2, 2, 2, 2, 2. Alt təpəki 12 də buradan gəlir. Ümumi çəki oldu 24 kiloqram. 24-dən ağır olan burada 8 qiyməti verə bilərsən. 8, 8, 8, 24 edilir. Yox. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9 qiymətlərini də yazmış oluruq. Figurlardan biri də tərəzidə yoxdur. 1 qiymət getdi, 2 qiymət getdi, bir də 9 qiymət getdi. Burada 9, 9, 9, 27 kiloqram. O birisi tərəfə də yenə ən çox hissədən kiçik qiymətlər düzə başlayın. 3, 3, 3, 4, 4, 5. Yəni şərt olaraq hamısını bu formada yazmalısan. 3, 3, 3 eləyir neçə? 12, 20, 25. Bura elədi 25 kiloqram. Burada 25 kiloqram olmalıdır. Onun üçün də əlində 3, 4, 5 gedib 6, 7, 8 qalıb. 3 dənə 6 qoyarsan eləsin 18, bir dənə də 7 qoyarsan eləyər 25. 6-dan 7 getdi, qaldı 8. Bu da tərəzin. Yəni deyirəm, tərəzilərdə bu həm işlənilən sualı deyə sürətli getdim, həm də ki, tərəzidə ən çox olan hissələrsə dim xəttindən sualın əksəriyyətində azdan çoxa doğru düzürsən. Olmasa hə, onda nəsə düşünürsən. Hansı halda şəkildə tərəzilərin vəziyyəti dəyişməyəcək? Bir variantları oxuyub vaxt itirmək istəmirəm. Çünki hər variantda fərqlidir. Məsələn, bir dənə A bəndə oxuyum səhv olan. Deyir, dairə figurlarının birini üçbucaq figurla əvəz elə. Ağ dairə 9-dur, üçbucaq 6-dır. Gətirib üçbucağı bura çəksəm, 3 kiloqram azalacaq. Bu olacaq 24. 24 olandan sonra dairə, qara dairə figurlarının birini isə boz dairə ilə əvəz edir. İkini də 3 ilə əvəz edirsən. Bu da 1 kiloqram artı olur 25. Axı bura 25, bura 24 olanda 24-25-dən ağır vəziyyəti düzgün deyil. Deməli bu vəziyyət olmaz. A bəndi yanlışdır. Variant olaraq C bəndinə fikir verin. Cavabımız olacaq C bəndi. Qara dairə figurlarının ikisini bir
A kvadrat fiquruna əvəz elə deyir. Qara dairə neçə kiloqramdır? 2 kiloqram. 2 kiloqramda bu elədir 4 kiloqram. Buradan gətirilən neçədir? 4 kiloqram. Yəni 4 atdım, 4 gətirdim. Nə dəyişdi ki? Heç nə. Yəni çox sadə sualdır, amma bəzi səbəb bunu gözdən qaçıb səhv yazmışdı. Çox təəssüf ki. Yəni qara dairənin ikisini A kvadratın 1 ilə əvəz elə. Olur 4 4. Dəyişəcək heç bir şey yoxdur da. Yəni mənə də lazım idi da. Hansı ədəd ifadə edən fiqur tərəzidə yoxdur? Çəkini ifadə edən 8 Y bəndi. Dairə fiquru neçə kiloqramdır? 9 kiloqram B bəndi. Gəldik açıq suallara. Açıq sualların içərisində Kakuro sualı yeni tipli sual idi. Nəhayət ki, imtahanlara saldılar Kakuronu. Amma Kakuronu həll elədiyimizə görə, tələbələrimi deyirəm, yazmalıydınız bunu. Amma müəllim sırf bu formasını işləməmişdik. Da imenli nöqtəsinə verginə qədər bu formada işlənilməli idi. Deyirsinizsə, heç nə, canlı sağ olsun, düz deyirsiniz. Deməli, Kakuronun qaydası nədir? Sətr sütun üzrə harda yazılıbsa qiymət, o cəmi tapmalısan. Məsələn, 3 cəmi bu ikisinin cəmindən, bu 3-ün cəmi 6-nı verməlidir. Sonra, bax, bu ikisinin cəmi 4-ü verməlidir. Bu ikisinin cəmi 6-nı verməlidir. Bu üçünün cəmi 7-ni verməlidir. Bu ikisinin cəmi 16-nı verməlidir. İki şərtdə də qeyd edir. Hər sətr və sütundan əvvəl yerləşən rəngli sübzaqlardakı ədədlərə bərabərdir ədədlərin cəmi. Borcda qiymət verməyib. Mən hardan başlayayım? Hardan başlayacaqsan? Buradan 3 cəmini necə alarsan? Şərtimiz də var. Sıfırdan istifadə eləmək olmaz. Sətirdə və sütunda təkrarlanan qiymət olmaz. Biraz da sudokunun qaydasına getmiş olur. Mən bilirəm ki, 3 cəmini 1-dən 2-dən alarsan da. Gətir B-nin yerinə 2 yaz, burada 1 yaz. Axı 4 cəmini almaq üçün sən bura 2 yazını, burada 2 yazmalısan. Olmaz axı belə bir şey. 2-2 təkrarlanmış olacaq. 100% bilirsən ki, bura 1 yazmalısan, bura 2 yazmalısan. Misalın giriş də buradan başlayır, çox qəşəngli davamı gəlir. Bura 1-dirsə, yuxarı sütun üzrə cəm 4-ü tamamlamaq üçün bura 3-ə ehtiyacım var. Yazıram bura 3-ü. Sonra bu sətrə baxsan, 6 cəmini almaq istəyirsən. 3-ü gedib, yerdə qalıb nə? 2 ilə 1. Bura 2 yaza bilərsən? Yox, çünki aşağıda 2 ilə toqquşacaq axı. Öncə 100% bura 1 yazırsan, bura 2 yazmış olursan. Yuxarı isə də 6 cəmini almaq istəyirəm. 1, 2 var, 3 yoxdur. Bura yazıram 3. Amma müəllim fikir verin, burada 2, 2, burada 1, 1, burada 3 istifadə edir. Təkrarlandı axı. Təkrarlama bunu nəzərdə tutmur, əzizlər. Sətr və sütun üzrə təkrarlanma olmasın deyir. Belə qiymətləri neçə dəfə istəsən təkrarlana bilər. Sonra A-nın qiymətini bilmirsən deyə mən nə bilim, burada 3-ün nə ilə tamamlayayım. Ona görə başqa yerə istiqamətlənirsən. Hara? 7. 7 cəmini almaq üçün burada 5 qalıbdır. 5-i necə bölərsən? 2, 3 kimi bölə bilərsən. 2, 3 ya da ki 1, 4 kimi. 2, 3, 3, 2 heç birini yaza bilməzsən bura. Çünki 2 təkrarlanacaq orada. 1, 4-ü düşünəcəksən. Yaxşı, 1, 4-ü necə yazırım? Bax, bura 1 yazsan, bura 4 yazsan. Qiymətlər 1-dən 9-a qədər olan hissədə qeyd olunmalıdır. Yazır ki, bax, burada bir rəqəmli olmalıdır. Ondan görə bilirsən ki, ora 1 yazsan, 13 cəmi tamamlamaq üçün enə qalır 12. 12 bir rəqəmli deyil axı. Ona görə buradan bunu silirsən. Bura 4-ü yox, bura 4-ü yazırsan. Bura 1 yazmış olursan. 4 də getdi. 13 cəmini yaratmaq üçün neçə lazımdır bura? 9 lazımdır ki, 9-dan 4-ün cəmi sol tərəfdə 13-ü versin. 9-u yazdın. Yuxarıdakı 16-nı almaq üçün isə bura 7 yazmalısan. 7 ilə 9-un cəmi 16-nı vermiş olsun. İndi hansı sətrə, hansı sütuna baxırsansa bax, cəmlər həmin rəqəmləri ödəmiş olur, həmin rəqəmlər vasitəsilə. İndi A-nı tapmaq lazım idi. A nəyin cəminə bərabərdir? Sətrindəkilərin cəminə bərabərdir. 3, 1, 7-nin cəmi isə 11-i vermiş olur. Amma müəllim A fikir verin 11 aldı. Bəs 2 rəqəmli oldu axı. Olsun da. Kakuronun içərisində yazılacaq rəqəmlər bir rəqəmdən gedirdi. Kənardakı 3 rəqəmdə olar. Biraz şişirtdim. B-nin qiyməti 1, O-nun qiyməti 1, R-nın qiyməti 1, A 11, N isə 9. Topladım. Elədi 23. Gəldik 92-ci suala. 92-ci sualın əksər tələbə nikbin sözü bədbin sözünün antonidir. Bədbin bəd əhval-ruhiyyədə, pis əhval-ruhiyyədə onun nikmi isə əhval-ruhiyyəli deməkdir. Yaxın mənasında deyil. Bir də niskil sözü, buradakı mənaları yox idi niskil. Kədər, qəm, kədər deməkdir. Bir ayrılıq var, bir də hicran var ki, sizə tanış sözlərdir. Ümid edirəm ki, bunu Azərbaycan dili ədəbiyyatı oxuyanlar yazıblar və yaxud da ki, bədii ədəbiyyata maraq olanlar da bu fəraq sözünü görə bilərlər. Fəraq da ayrılıq, hicran deməkdir. İzahlı lüğətə yazıb mənasını görə bilərsiniz ki, niyə belə bir şey edib deyərsinizsə, yəni fənlərə aid, fizikaya, kimyaya aid anagram, analogiya sualı salırsa, ədəbiyyata Azərbaycan dilinə aid niyə salmasın? Bu da başqa bir mövzudur. Ona görə çox da şikayətlənməyin. Yaxşı da bir sualdır. 2, 4, 5. 93. Yenə çox böyük görsənir, irəcimli görsənir. Rahat bir həllinin olduğu hissə var ki, mən onu görməliyəm.
Yəni sən onu görməlisən. Görürsənsə yazırsan, görmürsənsə biraz çətinlik çəkə bilərsən. Nədir məsələ? Bax burada görməlisən ki, 6-dan C çıxanda bura C yazıbdır. Hə, bu neçə vəziyyətdə mümkündür? 2 vəziyyətdə. C-nin yerinə ya 3 yazarsan, ya da 8 yazarsan ki, bu 6-dan 3 çıxanda 3 eləsin, 3, 3. C-lər oxşar olsun. Ya da 8 yazarsan, 8-dən 16-dan 8 çıxanda 8 eləsin. Amma mən baxıram ki, həmin dəqiqə 100% o qiymətdən birini ata bilərəm. Yəni 3 qiymətini kənara ata bilərəm. Niyə? 6-dan 3 çıxanda C olur 3. Mən növbəti mərhələdə 32-dən 60 neçə çıxanda qiymət ala bilərəm. Yox. Ona görə 3-ü göndərdik haqqın dərgahına. Olur 8 qiyməti. C 100% 8-dir. Buraya yazıram 8, buraya yazıram 8, buraya yazıram 8. Neçədən 68 çıxanda 8-yə? Təbii ki 76-dan. A da olur 7. A 7 oldu. C 8 oldu. 76. 82-dən 68 çıxanda neçə eləyir? 12-dən 8 çıxsam 4. 7-dən də 6 çıxsam 1. B də oldu 1. B oldu 1. F oldu 4. 146-dan neçə çıxım? B 1 idisə 3 çıxım ki 146-dan 136 10 eləsin. Burada da 1 yenə qalmışdı heç nə. 7 oldu 3. Y-nin qiyməti 3, F-in qiyməti 4. 4 3. Yəni bölüb tapa bilərsiniz. Yəni 76.262-ni 34-ə bölsəz yenə bu qiymətləri alarsınız. 7 1 8 3 4-ün cəmi isə 7 8 8 16, 7 də buradan 23 eləmiş olur. Gördünüz? Misalın giriş hissəsi burada gizlənmişdi. Onu görməli idin. Ay gözəl tələbə. Gəldik 94-cü suala. Mətnin məntiqi təhlilini aid edən açıq sual. Yenə də təkrar bir sual. Bunu işləyibsiz. Yenə də cədvələ ehtiyacımız var və çox da vaxt aparan bir sual tipi deyil açıqcası. Deməli, kompüterlər var deyil, yazıram. Acer, HP, Dell, bir də Toshiba. Bu hissələri Toshiba yazdıq adları. Sonra böldüm cədvəli. Sizinlə bərabər hazırlayıram cədvəli. Səliqəsiz də olsa olar. Gigabaytı buraya yazacağım. Adları buraya yazacağım. İnsan adlarını. Bir də nə var idi? Qiymət. Burada qiymətləri yazacağım. Səliqəsiz cədvəlimiz hazırdır. Ən bax qiymətə satılan kompüterin Aydının aldığı Dell'in operativ yaddaşı 8 GB deyil. Hər şeydə sən deyir də. Birbaşa demək istəmirdi da Aydının Dell kompüteri var 8 GB deyil. Biraz fason qatır cümləyə, sən də o fasonu başa düşməlisən. Ən baha qiymətə satılan kompüterin, yəni 680 manatdır. Aydınındır və Dell kompüterindən söhbət gedir. Dell kimindir? Yazırsan bura, Aydınındır. Neçə manatdır? 680 manatdır. 8 GB deyil. Hə, yaddaş yazsan 8 GB deyil. Gözün qabağında olsun deyə. Modelin adı ilə alıcısının adı eyni hərflə başlayan araşdırma aparmalısan. X ilə başlayan adam adı yoxdur. D ilə başlayan adam adı yoxdur. T ilə başlayan adam adı yoxdur. Acer, A ilə başlayan adam adı var. Aydın, Aytən. Aydının kompüterinin Dell olduğunu tapdın. Göndərdin o tərəfə, qalıb bir dənə Aytən. 100% bilirsən ki, Acer kompüteri Aytənindir. Yəni ona bağlı nə məlumat verir? Deyir ki, onun operativ yaddaşı ən az olmasa da Dell'in və 600 manata sənanın aldığı kompüterin operativ yaddaşından azdır. Burada da xeyli bir cümlə var. Hissə isə hamısını qeyd etmək lazımdır. 600 manata sənanın aldığı kompüter deyir. Kənardan yaza bilərsən, çünki 600 sənanı hara yazırsan bilmirsən hələ ki. 600 manata sənanın aldığıdır. Bir də yazır ki, indi bu Acer'ın yaddaşını tapacağıq. Ən az olmasa da, yəni 2, 4, 8, 16 idi, düzdür? 2 olmasa da deyir, ən az olmasa da. Dell'in və 600 manata sənə aldığı kompüterin operativ yaddaşından azdır. İkisindən azdırsa bu neçə olacaq avtomatik olaraq? 4 olacaq da. Bu 4 olsun ki 8-dən də 16-dan da nə olmuş olsun? Az olmuş olsun. Acer oldu neçə? 4 GB. Bunu tapdıq. Sonra Babəkin aldığı HP. Sağ olsun. Babəki bura yazandan sonra Babəkin aldığı HP. Bax hələ ki davamını gətirmirəm. 100% bilirəm ki, Aytən Babək Aydın gedib deyə. Sənan da Toshiba-nı alıbdır. Sənanın aldığı modeldə 600 manatlıq deyə burada 600 manat yazsan. Qiymətədən ikisi qalıb, indi Babəkə görə bir də tapılır, bir də birbaşa avtomatik yerinə yazacaq. Babəkin aldığı HP-nin qiyməti gün ərzində satılan kompüterin orta qiymətinə bərabərdir. Yəni 600, 400 də bu 1000, 560-dan 680, 1100, 144, 1244-dan gəldi. Elədi 2240 manat. 2240 manat neçədən kompüter var? 4, 4-ə bölsən. 22-nin içində 4, 5 dəfədir, çıxdın 20-sini 24, 6 dəfədir, 24, 0.
560 manatdır. Deməli, heç birinin qiymətli olduğu neçə manat? Həqiqətən qiymətlərin içinə baxın, 560 manat var. 567, 687, 607. Nə qaldı? 400. Davamı gətirməyə ehtiyac varmı? Yox. Gətirə bilərikmi? Bəli. Niyə? Məndən istəyir ki, nə istəyir? Qiymətlərin artması arzulan tap. Yəni bunu tapandan sonra digər gigabaytlar tapma ehtiyac yoxdur, amma tapılır. 100% bilirsən ki, Dell və Acer-dan çox olduğuna görə Dell-ə qalır 16 GB. Həm Dell-dən, həm də Sənanın aldığı kompüterdən dediyinə görə Sənada 8 GB yazsan ki, HP2 qalsın. Çünki Acer kompüteri həm Dell-dən, həm də Toshiba-dan az idi. O şərti vermiş deyə bundan tapmaq olmuş olur. Tapa bilirik. Ən ucuz kompüterimiz artma arzulığına dediyi görə ucuz olan başsan çoxa doğru Acer-dır. Acer-in kodu neçədir? 1. Buraya yazsam 1. 400-dən sonra 560 manat gəlir. HP kodu neçədir? 2. 560-dan sonra 600 manat gəlir. Kodu neçədir? Toshiba-nın 4. Bir dənə 3 qaldı. Cavabım olur 1, 2, 4, 3. 95-ə o blok sualından ürəyi soymayıb bir dənə də tərəzi sualı salıbdır. Yenə də rahat həll oluna bilən tərəzilərdən idi uyğunluq suallarının içərisində. Hardan başlayırdım? Baxın bu hissədən. 5, 4. Bir tərəfdə 5, bir tərəfdə 4 varsa, elə bilin ki 5x bərabər 4y-dir. Burada x-in qiyməti 5, y-in qiyməti də, daha doğrusu x-in qiyməti 4, y-in qiyməti 5. Başqa heç bir qiymətdə ala bilməzsən bunu. Bax, x-in yazıram kənardan. 5x bərabər 4y. Burada belə olanda neydi? Çarpaz olaraq qiymətlərə bəzləyirdə. Bura 4 yazsan, bura 5 yazsan 20 olur. Bir də bunun 2 qatları uyğun gəlir də bura. 5 dəfə 8-in 40 elər, 4 dəfə 10-un 40 elər. Axı 10 kiloqramlıq çəki daşı yoxdur. Ona görə 100% bilirsən ki, bu hissədə 4 və 5 qiymətlərindən başqa qiymətlər ola bilməz. X-in 4, Y-in də 5 qiymət alırsan. İndi 4, X-y yazmaya ehtiyac yoxdur. 4 dəfə 5 dəfə 4-ün 20 edir. 4 dəfə 5-in yenə 20 eləmiş olur. 4 ilə 5 qiymətləri getdi. Aşağı hissəyə baxırsan ki, 4 birində, 3 birində var. Bu dəfə nə olur? Buna x desən, buna y desən, olur 4-dən x bərabər 3-dən y. Bu hansı qiymətlərdə ödənir? X-in 3, Y-in 4 qiymətində. Amma müəllim biz tapmışıq axı. Bəli, düz deyirsiniz, tapmışıq 4 qiymətini. Ona görə bunların 2 qatından istifadə edə bilərsənmi görək? Təbii ki, eləyəcəksən. Çünki başqa şansın yoxdur. 3-ün 2 qatı 6-dır, 4-ün 2 qatı 8-dir. 4 dəfə 6 neçə eləyir? 24. 3 dəfə 8 neçə eləyir? 24. Demək, bu da ödəyir da. Bu dəfə 6 və 8 qiymətlərini tapmış olduq. Yəni, bu 6, 4 dəfə 6, 24. Bu da 8, 3 dəfə 8, 24. Sonra burada 2 dənə vəziyyət qalır. İkisini yoxlamalısan. Ya buraları 1 verəcəksən, 2 verə bilməzsən, çünki 2, 2, 2, 2, 6 edir, 6 qiyməti yoxdur. Ya 1 verəsən, bu 3 olsun, ya da 3 verəsən, 9 olsun. İndi özünüz yoxlayarsınız bir qiyməti verəndə alınmır. 3 qiyməti verirəm bura, 3, 3, 3 verəndə bura qalır neçə? 9. 3 də getdi, 9 da getdi. Qaldı aşağıdakı hissə. Qiymətlərdən sadəcə bu tapılıb. 3. Əlində 1, 2, 7 var, tərəzlərdən də biri fiqurlardan biri tərəzidə yoxdur. Onda mən nə edirəm bura? 2 ataram, bura 2 ataram, onlar 7. Bura 7 deyərəm. 7, 7, 2, 2 getdi. Qaldı bir dənə 1. Tərəzin həll olundu, hər şey qaydasında. Dediyim kimi, burada 2 dənə məqamın yaranırdı ki, boz dairəyə 1 verəsən. Boz dairəyə 1 verəndə misal alınmırdı, tərəzi tarazda qalmırdı. Mən fiqurlardan bir tərəzidə yoxdur, o ulduz fiqurudur. Qiymət neçə olmuş oldu? 1 olmuş oldu. İndi uyğunluğunu tap. Qara üçbucaq neçə idi? 5. O birisi A kvadratdır. Haradasan A kvadrat? 6. 5-in 6-ın cəmi 11. 1-ə oldu Y. Ulduz 1 idi, olmayan. Qara üçbucaq neçə idi? 5 idi. 1 ilə 5-in cəmi edir 6. 6 yoxdur. Deməli bu qara deyil yəqin ki, bozdur onda. Yox, qara buradadır, 7-dir. Hə, bu boz idi. Hə. Biraz skan eləyəndə biraz qeyd düşüb, qara ilə boz bir-birinə oxşayır. Diqqətlə baxanda görərsiniz, bu bozdur. Baxın, bu bozdur, bu qaradır. Ona görə bura 5 yazdım, 5 plus 6, 11 elədi. 1 plus 7, 8 elədi. 1, 7, 2, C-dir. 3-də isə qara 4-dür. Boz dairə isə 3-dür. 4-ün 3-cü cəmdə 7 eləyir. Bu da B-dir. 3-ə də B variantı olmuş oldu. Ax belə. Bu da 2026-cı ilin 1-ci cəhdində olan 50 dənə məntiq sualının izahı. Ümumi olaraq dəyərləndirsək, qiymətləndirsək, yenə də fikrim üstündə qalıram ki, bu cür qəbullar hələm-hələm ələ düşən qəbullar deyil. Çox qəşəng qəbul idi. Ay vaxt aparan, ay elə, ay belə. Vallah, billah, o olmalıdır. Olmalıdır ki, sən digərlərinə fərqləndirməni bacarasan ki, sən bunu yazasan, amma o birisi yazmır. Vaxt problemi məsələsində amma sizə haqq qazandırıram. Ki, yenə deyirəm, nə vaxtına haqq qazandırıram, biraz çətin olur. Bölgü, imtahan stresi, o da sizin özünüzdən asılan bir şeydir ki, imtahanı tam dərk eləyəsiniz,
Həmin indi dərk eləyibsiniz. Bax, ikinci əgər əzmli tələbəsinizsə, o qədər mükəmməl hazırlaşacaqsınız ki, o vaxt problemi, sınaqlar, testlər, yəni bir dənə boşluq verməyəcəksiniz. Yox, o qədər də bir məqsədiniz yoxdursa, onda da başını buraxacaqsınız ki, yox, oxumuram. Amma məsləhətim odur ki, bu yola başlayıbsınızsa, həqiqətən təhsil üzrə davam etdirmək istəyirsə, magistri oxumaq istəyirsə, ciddi şəkildə, onda ciddi olmaq lazımdır. Bu ciddiliyi bu imtahanda gördün. Nə problemlərin var idisə, hamısı üzə çıxdı. Problemi olmayan lap yaxşı. Yolu açıq olsun, problemi olan da yolu açıq olsun. Necə yolu açıq olacaq? Artıq o öz yolunu açmalıdır, açmağı bacarmalıdır ki, sonunda da bir nəticəyə gəlib çıxmış olsun. Belə, sizlər üçün izah elədim. Növbəti izahlarda görüşəcəyikmi? Təbii ki, görüşəcəyik. İkinci cəhd üçün də sizlər üçün faydalı olan videolar hazırlayacağıq ki, ikinci imtahanda hazırlaşıb gedib yaxşı yazacaq. Sadəcə bir şey var. Məsuliyyətli olmalıyıq, motivasiyadan düşməməliyik və o boşluqlarımızı, papağımızı qabağımıza qoyub düşünməliyik. Tapmalıyıq, o boşluqları doldurub ikinci imtahana getməliyik. Uğurlar hər birinizə, yaxşı olacaq, heç nə son deyil.